Xoş gördük Sevinç xanım, dəyərli Osman Qızı kanalının izləyicilərini də salamlayıram. Yox, bu günləri, bu ərəfələri unutmaq olmaz. Dünən Azərbaycanda jurnalistika, mətbuat günü idi. Bəli. Hı -hı. Və siz hələ Azərbaycan Media Agentliyindən lisenziya almamışsınız. Ona görə sizi rəsmi Bakı jurnalist hesab etmir. Əslində mənim də lisenziyam yoxdur. Onlar kimə lisenziya verirlərsə, ancaq onlara jurnalist deyirlər. Daha doğrusu jurnalist deyirlər. Bu da Ötən gün gördüm İlham Əliyevin sərəncamı ilə Rauf Arifoğlu vətənə xidmətə görə medalı ilə təltif olunub. Təəssüf ki, bizə də vətənə xəyanət medalı verirlər. Əslində şanlı jurnalistlərlə. Bilirsiniz, faktiki olaraq özləri vətən, torpaq və s. bu kimi sakral terminləri, anlamları öz monopoliyalarına götürüblər. Yəni Əliyev rejimi bərabərdir sən demə vətənə. Əliyev rejimi bərabərdir Azərbaycana. O kralların da var idi da belə bir narrativ ki, mən, yəni şah, bütün ölkə mənimdir və s. Bunlar rəsmən deyir ki, sən Əliyevi tənqid edirsən, sən vətənə xəyanət edirsən. Bilirsiniz, mən əslində İlham Əliyevi buradan bir təklif səsləndirmək istərdim. Madam o dırnaq arasına vətənə xidmətə görə medal verir, bizə də bir onun anti-medalını versin. Əslində verməkdədir də. Məsəl üçün, elə Hikmət Hacıyevin hücumu bundan ibarətdir. Çünki mən böyük fəxrlə o medalı alardım ki, Əliyevə hücum edən, Əliyevin tənqidçisi vətən deyilsiniz İlham Əliyev. Siz gəldi, gedər bir simasınız və gedəcəksiniz və sabah məlum olacaq ki, sizin haqqınızda xalq əslində nə fikirləşir. Amma qaydaq bugünkü mövzularımızda mən kiçik bir minimizi səsləndirim. Dostlar, sizdən çox indidən bəyənin biraz belə qeyri-studiya şəraitində efirə çıxırıq, bilmirəm ki, hər şey yaxşıdır. Bugünkü başlıqlarımız olacaq Putinin köməkçisi Bakıda. Nə üçün İlham Əliyev çətin durumdadır? Bakıda keçən gizli konfidensial danışıqlar və əslində orada nələr olub? Bu haqda heç yerdə getmən özəl məlumatlarınız olacaq. Elə buna görə siz Osman Qızını və Azad Sözü izləyirsiniz ki, sizdə verilən o propagandadan kənar həqiqi informasiyanı almaq imkanınız olsun. Turabə, gəldik o məsələyə ki, bu Azad Sözə qarşı bir, mən hesab edirəm ki, əməliyyat idi. Mən sizin fikirlərinizi eşitmək istəyəcəm, sadəcə əvvəlcə öz fikrimi deyim. Bu bir əməliyyat idi. Bu özünü ağlıma gəldi, spontan yaxınlaşdım. Yox, mən dönə-dönə o videoları izlədim. Sizlə danışmazdan əvvəl öz araşdırmamı apardım. Müxtəlif angle, prizmalardan çəkilən videolara baxdım. Bu kameraların əvvəldən hazır dayanması, gözləməsi, sizi yuxarıdan, kənardan çəkmələri bilinirdi ki, belə bir təmas olacaq. Yəni onu oradakı propaganda mediası bilirdi, orada çəkənlər. O başqa məsələ ki, əclaflıq, vicdansızlıq, sizin səsinizi almaq, yəni video çəkmirsən, bu meydan, bu şeytan olduğu kimi göstər, amma öz mühakiməsini yürütsün və desin ki, bu dialoqda əslində nələr olub. Amma onlar yenə də nə etdilər? Bir hissəni çıxartdılar ki, siz onu artıq cavablandırmışdınız, siz vətənə xəyanət edirsiniz. Siz deyirsiniz ki, yox, mən vətənimi çox sevirəm. Sizin səsinizi alırlar, həmin cümlələri kontekstdən çıxarırlar və güya ki, dialoq bu imiş və güya ki, Tural Sadıqlı ofsunlanıb, knockout düşüb, nə bilim, nə və cavab vermirlər. Çünki mən hesab edirəm, siz orada çox gözəldir cavab vermişsiniz və ondan artıq ona heç ehtiyac da yox idi. Bu mənim şəxsi və səmimi fikrimdir. Amma bunu istifadə etdilər və sizə qarşı çox böyük bir kampaniya getdi. Bugün Əliyevlərə yaltaqlanmaq istəyən, vəzifə istəyən, pul istəyənlər hamısı Tural Sadıqlını dırnaq arası gözdən salmaqla məşğuldurlar. Hərəyə bir post yaz. Bugün biz Hikmət Hacıyevin propaganda media ordusunu görməkdədir ki, onlar nə dərəcədə canfəşanlıq göstərməkdədirlər. Ona görə bu mənim öz şəxsi fikirlərim idi. Orada olan bir şəxs kimi və hadisələrin mərkəzində duran bir şəxs kimi
sizdən özəl müşahidələr eşitmək istəyirik. Buyurun. Təşəkkür edirəm Sevinç xanım. Dəyərli izləyicilər, Sevinç xanım biraz öncə qeyd etdiniz ki, mən də istərdim ki, bizə də vətənə xəyanət medalı verilsin. Yəni nəsə belə bir söz dediniz. Anti-xidmət. Anti-xidmət. Əliyevlərə anti-xidmət medalı, bəli. Əslində verilib, özü qiyabı verilib də. Yəni Bəli. bizə açılan cinayət işləri verilən məhkəmə qərarı ilə hökmlər qiyabi anti-xidmət medallarıdır. Amma biz o medalları boynumuza taxmamışıq. Gələk sizin deməli, yəqin ki, sizin nəzərdə tutduğunuz mənimlə prezidentin köməkçisi Hikmət Hacıyevin dialoqu barədədir. Dialoqda Hikmət Hacıyevin dediyi sözlərə qarşılıq olaraq burada nələrsə deməyəcəm. Çünki məsəl üçün Hikmət Hacıyev orada deyir vətənə xəyanət. Orada mən açığı siz də dediniz ki, Azərbaycan hakimiyyətinin efirə vermədiyi, yayımlamadığı mənim o replikasına cavabım oldu. Mən dedim, vətənə sevgimiz sonsuzdur. O elə bir replika atdı ki, mənə şəxsən demədi ki, siz vətənə xəyanət edirsiniz və yaxud da vətən xainisiniz. Ümumi dedi. Mən də ümumi dedim, vətən sevgimiz sonsuzdur. Belə sadəcə cavab verdim. Və onun eyni zamanda bir də onu təkrarlamasına və yaxud da bu mövzuya bir də qayıtmağa lüzum görmədim. Açığı etiraf edirəm ki, orada Hikmət Hacıyevə daha artıq hücum xarakterli sözləri deyə bilərdim, bunu demədim. Amma bu mənim eybim deyil, bu mənim cinayətim deyil, bu görürəm bəziləri bilərəkdənmi, qəsdənmi, mənimlə çoxdankı qərəzliliyi var və yaxud da paxıllığı var. Mən Azərbaycan hakimiyyətinin troll şəbəkələrinin saytlarını nəzərdə tutmuram. Mənim cavab verməməyimi, yəni bu artıq cavab verməməyimi, hücum xarakterli cavab verməməyimi qınayırlar və ona görə bildirirəm ki, hücum xarakterli söz deyə bilərdim, yəni daha artıqını deyə bilərdim, demədim, bunu da etiraf edirəm, bu heç. Amma məsələ başqaydı. Siz də yəqin gördünüz, kadrlarında göstərər istəsəz bilərsiniz. Hikmət Hacıyev orada özü mənə yaxınlaşdı. Mənim orada lap əvvəldən də nəzərdə tutduğum, niyyət edərək getdiyim, nə Hikmət Hacıyevə sual vermək idi, nə ona sözlərlə hücum etmək idi, nə oradakı başqa nazirlərə. Niyyətim yox idi bir bu. Çünki mən ora İlham Əliyevə sual vermək üçün getmişdim. Nazirlər, məmurlar mənim hədəfimdə, sual hədəfimdə deyil idi. Onlara orada yerini göstərmək üçün getməmişdim. Hikmət Hacıyev mənim orada alternativim də deyil idi, siyasi rəqib də deyil idi. Orada bunun yeri deyil idi. Və protokol qaydalarına da zidd idi. Mən orada yalnız çəkə bilərdim, müşahidə edə bilərdim İlham Əliyev gələrkən də. Siz də indi əgər imkan olsa, ekranlara da göstərə bilərsiniz. Təhlükəsizlik Xidmətinin əməkdaşı artıq görür ki, bizim danışığımız 1-2 dəqiqəni keçir və əvvəlcədən də görür və bilir ki, orada Hikmət Hacıyev mənə gəlir, yaxınlaşır və gəlib Hikmət Hacıyev və bizim dialoqumuza qarışır və deyir ki, bəli, gəlib yaxınlaşır və siz istəyirsiniz alın. Yox, arxasına elə burada. Gəlib yaxınlaşır və deyir ki, bitirin, bitdi. Fikir verin burada və Hikmət Hacıyevi oradan uzaqlaşdırır. Səsini mən qaldırdım. Təşəkkür edirəm. Uğurlar arzu edirəm sizə də uğurlar. Sağ olun. Fikir verin. Təşəkkür edirəm.
Və məni də jurnalistlər üçün nəzərə tutulmuş yerə, yəni 2 addım geriyə yenidən göndərir. Hansı ki, bu şəxsən orada olduğum zaman həm konsularantın girişində, qapısında, həm mətbuat konfransı keçirilən zalda şəxsən mənə orada təhkim edilmiş kansler Amtın təhlükəsizlik xidmətinin əməkdaşı idi. Şəxsən mənə, mənim ora gəlişimdən, mənim oradan gedənə kimi təxminən 2 saat müddətində o təhlükəsizlik xidməti şəxsən mənə ayrılmışdı. Təkcə o deyil idi. Əlavə artıq deməli mətbuat konfransı zalında isə digər 2 təhlükəsizlik əməkdaşı da cəlb olunmuşdu. Təkcə mənə qorumaq üçün deyil, həmçində ki, mən etiraf edirəm ki, nəzarət etmək üçün idi ki, məndən əvvəlcədən də xahiş edilmişdi ki, təmkinini qorumaq məcburiyyətindəsən, səninlə bağlı həssaslığı biz bilirik. Çünki oradakı təhlükəsizlik xidməti hansısa Almaniyanın polis mühafizə xidməti deyil, mənim mühafizə ilə bağlı məşğul olan deyil. Sırf oradakı təhlükəsizlik xidmətidir və onlara da xəbər verilmiş, hər şey əvvəlcədən hazırlanmış, mənim təhlükəsizliyimlə bağlı və oradakı təhlükəsizlik xidmətinin əməkdaşları da mənim təhlükəsizliyimlə bağlı məşğul oldular. Buyurun. Mən əgər mümkündürsə, istəyirəm ki, biraz sosial şəbəkələrdə olan reaksiyaları da bəzilərini hər halda burada qismən səsləndirim. Əvvəla, məsələn, bunu yazanlara rast gəldim ki, bəs bu qabaqcadan razılaşdırılmış bir təmas olub. Yəni, mənə maraqlıdır, Tural Sadıqlı ümumiyyətlə həmin gün bu tədbirə gedəndə o bilirdimi ki, bax belə, yəni bu qeyri-adi bir şeydir. Bu əslində bir ilkdir ki, bu vəzifədə olan bir şəxs özü Əliyevin tənqidçilərindən birinə bu cür yaxınlaşır, özdə kameraların qarşısında on the record. Şəxsən mən bunun biraz kontekstini də vermək istəyirəm. Xahiş edirəm cavabınız yadınızdan çıxmasın. Unutmayaq ki, ələxüsusda son dönəmdə, mən hesab edirəm ki, son 6 ay, bəlkə də 5 ay ərzində Alyona araşdırmasından sonra və bu artan xətlə gedir bu dinamika, hakimiyyətin sosial mediada tənqidi daha da güclənib. Və eyni zamanda çılpaqlığı ilə, yəni hakimiyyət uduzduğunun fərqindədir. Və uduzan kimdir? Uduzanlardan ən böyüyü Hikmət Hacıyevdir. Niyə? Çünki o əsas medianın rəhbəri Hikmət Hacıyevdir. Ondan tələb olunur, ona tabe etdirilib bütün media Azərbaycanda və ondan da tələbat budur ki, sən vurmalısan tənqidçiləri, sən onlar arxa planda qalmalıdır, onu düşməlidir, onlara etimad olmamalıdır. Nə də istəyirsən sənə pul veririk, istəyirsən tiktokerlar yaral, istəyirsən Ukrayna mediası yaral, fərq etməz. Mənə nəticə ver. Və Hikmət Hacıyev uduzandır, loserdır. Və digər tərəfdənsə biz görürük ki, bu məmurlar üzərində və ələxüsusda cavabdeh, məsuliyyət daşıyan məmurlar üzərində ciddi bir təzyiqin də gücləndiyini görürük. Məsələn, mən illərdir ki, parlamentdə oturan Əli Hüseynini tanıyıram. Heç vaxt adam mənim haqqımda yazmır. İndi gün aşırı adam mənim haqqımda yazır, Azərbaycan saat haqqında, azad söz haqqında. Niyə? O milyonlar pul qazanan adamlar, onlar elə ancaq keyflərində olmalıdırlar, məntiqdən. Yox, onlardan tələbat istənilir ki, biz sənin üçün hər şey yaratmışıq və sən nə edirsən onları gözdən sal və s. və ilaxır. Yəni, belə bir şəraitdə, belə bir kontekstdə Hikmət Hacıyevin ilk dəfə olaraq kamera qarşısında sizə yaxınlaşması, sizə bu haqda ümumiyyətlə nəsə məlum idi mi? İstər bir həftə əvvəl, istəyir bir gün əvvəl, bir saat əvvəl, yaxud bir neçə dəqiqə əvvəl, bəlkə yerli təhlükəsizlik xidməti sizə yaxınlaşıb, deyib ki, bu baş verəcək. Çünki məndə yaranan təəssüratından ibarətdir ki, propaganda mediası bunun baş verəcəyinin fərqində idi və bilirdi. Buyurun. Mənim ora gedəcəyimi heç kəs bilmirdi, mənim bildiyimə görə. Yalnız kansler Hamtın mətbuat xidməti bilirdi və mən İlham Əliyevin gəlişini sadəcə bir neçə gün əvvəldən xəbərim olub və onlar özləri də bilmirdilər. Yəni Azərbaycan hakimiyyəti ki, mən ora gedəcəm, gedə bilər. İndi mənim bilmədiyim bəlkə də mətbuat xidmətləri, protokol xidmətləri əvvəlcədən xəbərdar idi. Onu mən bilmirəm. Çünki ola bilər ki, informasiya paylaşımı həyata keçiriblər
deyiblər ki, bizdən bu qədər jurnalist gələcək, akkreditasiyasını keçsin. Almaniya tərəfi Bəli. deyir, bizdən də Bu bu baş qədər verir. baş olubdur. verir. Kimlərin olduğunu müəyyənləşdiriblər. Prezidentin təhlükəsizlik xidməti bəlkə də Bəli. bilirdi. Amma Əlbəttə. mənim ora qeydiyyatım son bir gündə baş verdi. Son bir gündə mən əvvəlcədən xatirinizdədirsə, hələ mart ayında da çıxış etmişdim və sizinlə danışarkən demişdim ki, İlham Əliyev mart ayının 17-si ya 18-i Almaniyaya gəlməli idi və onun üçün akkreditasiya artıq mən müraciət o vaxtı etmişdim və deməli ötən 2 gün əvvəl cənab Mers özü də dedi ki, bizim birinci görüşümüz əslində mart ayında nəzərdə tutulmuşdu. İran müharibəsinə görə təxirə salındı. Yəni bunu hələ mən o vaxtı demişdim. Mən o vaxtda demişdim ki, kansleramtdan mənə məlumat verildi ki, bu görüş ləğv edilib. Gördüm Azərbaycan hakimiyyətinin bəzi saytları, yaltaqları dedilər. Buna xəbər verilib ki, kansleramtdan xəbər verilib ki, Əliyev və Mers görüşü ləğv edilib. Tural Sadıqlı, sən kimsən ki, sənə kansleramт xəbər versin? Hər qərəz, yəni bunu əvvəlcədən mən bilirdim. O ki qaldı sizin sualınıza və yayılan bəzi şayələrə ki, Hikmət Hacıyevlə Tural Sadıqlının dialoqu əvvəlcədən planlaşdırılmış idi. Tural bəy, bircə dənə əlavə edim, fikri yadınızdan çıxmasın. Axırıncı gün, axırıncı saatda qeydiyyatdan keçsəz, orada olacaq bütün jurnalistlərin siyahısı qonaq tərəfə verilir. Bu protokol qaydasıdır. Yəni Azərbaycan tərəfi bilib ki, zalda Tural Sadıqlı var. Buyurun, davam edin. Heç bir əvvəlcədən planlaşdırılmış bir şey yoxdur. Mən şou, oyun, bu cür alçaqlıqda heç vaxt iştirak etmərəm. Xalqı aldatmaqda heç zaman iştirak etmərəm. Fərqli bir görünüş yaratmaq və Azərbaycan hakimiyyətinin əlinə oynamaq üçün özümü qurban edim. Bu hansı əqlin, hansı məntiqin sahibidir ki, bu xəbərləri yayırlar. Mən də heç şübhə etmirəm və istisna da etmirəm ki, Azərbaycan hakimiyyəti özü bu fikirləri yaydırır. Çünki mən hədəflərində idim və hər tərəfli indi hücuma keçiblər. Gah Bakıya Tural Sadıqlı gəlir, xəbərləri yayırlar, gah danışığa gedibdir, gah bəziləri satılıbdır. Sanki mən orada yaltaqlanan, tərifləyən və yaxud da ki, vətəni satan və yaxud da ki, xalqı satan, xalqı təhqir edən və yaxud da ki, xalqın malını yeyən və yaxud da hansısa bir vəzifə sahibi olub cinayət törədən iş törətmişəm. Bəzi qərəzli insanlar mənə qoşulublar Azərbaycan hakimiyyətinin yaltaq medialarına, onlar da hücum edirlər. Heç bir, əlbəttə ki, danışılmış bir şey ola bilməz. Bu niyə danışılsın? Hikmət Hacıyev orada özü yaxınlaşıb mənə. Mən Hikmət Hacıyevin, nə də ki, digər nazirlərin orada olacağını belə bilmirdim. Gələcəklərini bilmirdim. Hikmət Hacıyev və digər məmurlar mənim hədəfimdə, marağımda, vecimdə deyil idi. Onlara söz də atmamışam. Onlara yaxınlaşıb sual da verməmişəm. Uzaqdan da sual verməmişəm. Əl də işarə eləməmişəm. Göz də işarə eləməmişəm. Əksinə, onların içərisindən Hikmət Hacıyev mənə söz atıb uzaqdan və necəsən deyir uzaqdan. Bunu yəqin ki, görmüsünüz. Göstərə də bilərsiniz. Mən də deyirəm, sağ olun, heç soruşmuram ki, sən necəsən? Çünki necəsən dediyinə görə, Hikmət Hacıyevlə ola bilər biz uzaqdan uzağa video və yaxud da başqa cür danışanda sən deyə danışa bilərik. Amma o mənlə qarşı-qarşıya çıxırsa və yaxud da ki, görüşərkən, qabaq-qabağa olarkən mənə sən deyə müraciət edirsə, bunu uyğunsuzluq hesab edirəm və özü də sonradan bunu anladı, sizə ki, Vətənə sevginiz sonsuzdur. ekranda başqa şey görür. Vətənə sevginiz Bir dəqiqə. Vətənə xəyrət davam edin. Vətənə sevginiz sonsuzdur. Bunu yox, digər biri var, böyük video. Onu da bunu başa verək. Bir dəqiqə.
Hə. Görsəndi. Sevinç xanım. Deyirəm, vətənə xəyanət davam edir. Vətənə sevginiz. Deyirəm, vətənə xəyanət davam edir. Vətənə sevginiz sonsuzdur. Fikirləriniz davam edirsiniz, bizə İşləriniz yaxşıdır. Arxa planda səs gedir Sevinç xanım. Bir dəqiqə onda bunun səsini alım mən. Hə, düzəldi. Hikmət Hacıyev orada sən deyə müraciət edir. O yəni qarşılıqlı danışıq ədəb ərkanının açdığını sonradan anlayır və sizə keçir. O necə sən dediyinə görə mən ona cavab vermirəm ki, sən necəsən. Sadəcə deyirəm sağ olun. Özümə yaraşdırmadım ki, orada sən deyəm ona və sağ olun dedim. Və sonra o özünüz də görürsünüz, deyir ki, gəlim görüşüm və gəlir görüşməyə. Belə olan halda o artıq gördüm ki, yaxınlaşıb, mən də jurnalistlər üçün ayrılan yerdən 2 addım mən də qabağa atıldım və addım attım və salamlaşdıq. Əslində normal başladı söhbətimiz. Vətənə xəyanət replikasına da cavab verdim bir dəqiqə. Siz də yəqin ki, indi göstərdiniz. Vətənə sevgimiz sonsuzdur. Doğrudur, burada mən əvvəlcədən dediyim kimi, əvvəlcədən planlaşdırmırdım ki, Hikmət Hacıyevə sual verəm, ona hücum edəm. Hikmət Hacıyev özü mənə hücum edir. Hücum edərkən, Sevinç xanım. Vətənə sevginiz Bəli. sonsuzdur. Yəni sizcə bu Hikmət Hacıyevin nəyə görə qisası idi? Yəni mən etiraf edim ki, mən hiss etmişəm ki, sizdə bundan əvvəl, yəni ki, bu təmasdan əvvəlki verilişlərinizdə səhv etmirsəniz, bəlkə demişsiniz də. Bizim də bir dialoqumuz olmuşdu. Siz mənə deyirdiniz ki, yox, Hikmət Hacıyevi 44 günlük müharibədə bəyənənlər var idi. Nə bilim, qızlar ona məktub yazırdı və mən hətta təəccüb ifadə etmişdim. Çünki mənim nəzərimdə, belə deyək də, bir hörmət sahibi deyil. Yəni, mən onu bir diplomat kimi görürəm ki, yaxşı diplomat deyil, yaxşı müdafiə edə bilmir Azərbaycan maraqlarını. Yəni, bunun müxtəlif səbəbləri var. Amma bizim hətta belə bir dialoqumuz da olmuş. Siz demişsiniz ki, yox, onu nə bilim Azərbaycanda bəyənənlər var və s. və ilaxır. Yəni, sizcə, eyni zamanda mən bilirəm ki, sizin onun haqqında materiallarınız da olub, elə deyilmi? Yəni, bu nə idi? Bu ailəyə göstərmək ki, o ailəyə sədaqətlidir. Biraz əvvəl danışdığım o təzyiqin nəticəsidirmi? Çünki Əliyev tələb edir ki, onun məmurları ona öz layıqlığını nümayiş elətdirsinlər. Bu, onun davamı idimi? Yoxsa ki, burada həm də onun öz şəxsi qisası var idimi? Yoxsa ki, bəlkə, belə deyək ki, o deyir ki, ailənin qisasını alıram, amma eyni zamanda öz qisasını alır sizin fikirləriniz. Düşünürəm, Hikmət Hacıyev öz qisasını almaq üçün belə bir şou yaradır. Bilir ki, və onun saytları, mediaları bunu dərhal fərqli bir şəkildə təqdim edəcək, tirajlayacaq və çəkəndə mənim arxamdan çəkir, təsəvvür edirsiniz. İnsanın arxasında onların mediaları çəkirsə və avtomatik olaraq mənim səsim zəif gələcək. Çünki onun kamerasının, mikrofonu mənim qulağımın arxasındadır və arxa tərəfdədir. O isə sözü tam qabağa deyir. Ona görə səsim daha zəif düşür. Mən etiraf edirəm ki, yəni təmkinli və ucadan təmkinli davranmağa çalışdım və ucadan danışmadım. Sizin sualınızın cavabına gəlincə isə mən sırf düşünürəm ki, prezidentin köməkçisi öz qisasını almaq üçün idi. Öz şəxsi qisası. Öz şəxsi məsələsi idi. Alyona Əliyeva mı? Və yaxud da mən Alyona layıqlığını nümayiş etdirmək, sizə verirsiniz ki. Yəni, elə başqa cür təhqiramız və bu Alyona Əliyeva müəllifi mən deyirəm, Mehman Hüseynovdur. Amma Mehman Hüseynov içəridə deyil. Yəni, Mehman Hüseynova hücum etmək imkanı yoxdur. Siz orada içəridə. Əslində, sizə hücum Mehman Hüseynova da hücumdur, Sevinc Osmanqızına da hücumdur, Qənimət Zahidə də hücumdur. Buyurun. Təkcə bizə hücum deyil. Mənə hücum bütün mühacirlərə hücumdur. Vətənə xəyanət damğası sözünü orada işlətməsi təkcə mənə aid və danışan blogerləri nəzərə tutmur. Mən istəyirəm bizim izləyicilərimiz, xalq
orada olan dialoqun mahiyyətini və Hikmət Hacıyevin nəzərdə tutduğu vətənə xəyanət kimlər edir sözünü tam anlasınlar. Bəli. Kim ki Azərbaycandan çıxıb xarici ölkədə siyasi sığınacaq üçün müraciət edibsə, öz ölkəsindəki problemlərdən danışıbsa miqrasiya xidmətlərinə, Hikmət Hacıyev onu nəzərdə tutur. Təxminən bütün dünyaya Hakimiyyətin səpələnmiş tənqidçilərinə. siyasi... Xeyr, tənqidçi demir orada. Bilmirəm, dialoqumuza yenidən qulaq assaq daha yaxşı olar. Hikmət Hacıyev soruşur, siz hansı statusda yaşayırsınız burada? Mən də cavab verirəm, o isə səsim eşidilmir mənim, çünki arxada düşüb. Mən siyasi sığınacaq almışam Almaniyada, Azərbaycanda təqiblərə məruz qaldım və ölkəni tərk etdim. Və o da deyir ki, bu statusda yaşayan insanlara açığı yazığım gəlir. Yəni, hansı statusda ölkəsindən gedib, xarici ölkələrdə sığınacaq alan, sığınacaq üçün müraciət edən insanlara, bu statusda yaşayan insanlara yazığım gəlib deyib. Bu, bütün xaricdə olan mühacirlərin özünə Hikmət Hacıyevin yazığı gəlməsi deməkdir. Və mən bunu qəbul edirəm. Hikmət Hacıyevin yazığı gəlmir. Amma mənim özümün yazığım gəlir. Mənim özümün də yazığım gəlir. Özümə də yazığım gəlir. Çünki vətənimi tərk etmişəm. Vətənimdəki bəlalardan, cinayətlərdən, təqiblərdən dolayı, siyasi pisliklərdən dolayı ölkəmi tərk etmişəm. Mən orada da özünə nə dedim danışarkən? Bəli, qəbul edirəm. Lakin mən özüm də istəməzdim. Amma təqiblərə məruz qaldım və yüz minlərlə Azərbaycanlı var, xarici ölkələrdə sığınacağa gəliblər. Azərbaycan hakimiyyəti məncə düşünməlidir ki, onun öz vətəndaşı niyə xarici ölkədə sığınacağa gedir? Bu, orada Hikmət Hacıyevə verdiyim cavabdır. Hikmət Hacıyevin mənə sualı bu istiqamətdə oldu. Onun təbirincə və təbirinin arxasında gizlənən vətənə xəyanət əslində güya ölkəsindən qaçıb başqa ölkələrə sığınan insanlardır. Bu tək mənə, hücum mənə deyilən söz deyil idi. Və mən orada Hikmət Hacıyevin vətənə xəyanət replikasına isə cavab vermişəm, 5 dəfə mi təkrarlayım? O deyir ki, vətənə xəyanət davam eləyirmi? Mən də cavab verirəm, vətənə sevgimiz sonsuzdur. Buna cavab verirəm. Bəli, bəzi insanlar məndən gözləyirdi və bəzilərini mən anlayıram, səmimi insanları ki, Tural bəy, niyə orada demirsən ki, vətənə xəyanət, vətənin talayanlardır, İlham Əliyevdir, Mehriban Əliyevadır, bunu niyə demirsən? Bəli, onu demədim, bunu qəbul edirəm. Amma məsələ başqaydı. Məsələ Hikmət Hacıyev, prezidentin köməkçisi, orada mənə sanki jurnalist qismində yaxınlaşdı. Başa düşürsünüz, adətən jurnalistlər yaxınlaşır vəzifəliyə. Bu dəfə vəzifəli jurnalistə yaxınlaşır. Mən orada Hikmət Hacıyevi jurnalist gözü ilə gördüm və onun mənə ittihamına sadəcə cavab verdim. İstədim ki, izləyicilər bunu da anlasınlar, başa düşsünlər. Mən çox üzr istəyirəm. Mənə elə gəlir ki, qırılıb artıq yayım. Hər şey qaydasındadır, yox siz... Siz yayımı görürsünüzmü? Bəli, bəli, qaydasındadır, narahat olmayın. Məndə yoxmuş kimi göstərir də. İzləyicimizə xahiş, lütfən ürəklər, mən görün, bəlkə biz doğrudan təkrar etdim, yoxsa yox. Ürək atın Osman qızı kanalına. Yəni, məsələ bu cürdür. Burada Hikmət Hacıyev jurnalist qismində sanki çıxış edirdi. Məni bir vəzifəli kimi görürdü. Mən elə təəssürat məndə bağışladı. İzləyicilərə də yəqin elə bağışladı. Niyə prezidentin köməkçisi Azərbaycanda həm prezident köməkçilərinin içərisində, həmçinin də nazirlər içərisində İlham Əliyevə, prezidentə ən yaxın olan adam, İlham Əliyevə tövsiyə verə biləcək adam, İlham Əliyev onun tövsiyələrini qəbul edir, nəzərə alır, sözünə qulaq asır. Bunu etiraf edirəm mən. Xüsusilə xarici ölkələrdə Əliyevin sözcüsü, Xarici İşlər Nazirindən daha çox xarici işlərlə məşğul olan şəxs və xüsusilə
prezidentin son zamanlarda bir neçə ildə ən çox ehtiyac duyduğu xarici təmaslar və s. iştirak edən bir şəxsdir. Bu adam mənə bir jurnalistlərin dayandığı yerdə 30 nəfərin içərisində, bəlkə də daha çox idi hər iki tərəfdə, yaxınlaşır təkcə mənə və mənə sual verir. Mən sualına cavab verirəm. Hansı statusda yaşayırsınız? Ona cavab verirəm. Falan şey deyir, cavab verirəm. Yəni, mən orada açığı, həmişə biz ittiham edəsiz, cavab gözləyəsi deyilik ki, bu dəfə də Azərbaycan hakimiyyəti prezidentin köməkçisi səviyyəsində mənə ittiham və iddia səsləndirir, mən də ona cavab verdim. Yəni, bu cavab hücum xarakterli deyil idi, sadəcə suala cavab vermək xarakterli idi. Tural bəy, mən çox üzr istəyirəm. Sadəcə olaraq mən efiri görmürəm. Siz görürsünüzmü ki, efir var? Mən görürəm, hər şey qaydasındadır. Efir qaydasındadır. Okey, mən... Şərhlərdə zəhmət olmasa yazın, dəyərli izləyicilər. Sevinç xanım şərhləri də görürsə... Mən heç nə görmürəm. Sadəcə olaraq məndə... Hər şey qaydasındadır. Qaydasında. Okey, mən sizə inanıram, mən davam edirəm. Dostlar... Şərhləri görürsünüzsə, şərhlərə toxuna bilərsiniz. Sualları izləyicilərin varsa, onları da səsləndirə bilərsiniz, cevablaya bilərəm. Tural bəy, əslində mən qayıtsam Hikmət Hacıyevin sözlərinə, açığı mənim gözümdən çox düşdü. Onsuz da mən onun haqqında çox yüksək rəydə deyildim. Dönə-dönə verilişlərdə buna toxunmuşam. Yəni, adam rəsmən beynəlxalq tədbirlərdə öz dayaz savadını nümayiş elətdirir. Yəni, Azərbaycanda bu vəzifədə olan, hərçən ki, onun bir neçə şlyapası, bir neçə vəzifəsi var. Amma hər halda beynəlxalq məsələlərdə adam dayaz olduğunu nümayiş etdirir. Yəni, mən diyaloqları, forumları nəzərdə tuturam. Uzağa getməyə Antalya Diplomatiya Forumu nəzərdə tuturam. Amma burada isə sanki hazırlıqlı gəlmişdi, əzbərləmişdi ki, nə deyəcək. Və məqsəd də azad sözü vurmaq, azad sözü öz aləmlərində gözdən salmaqdır. Və etdilər bunu. Necə ki, İlham Əliyevin Almaniyada səfərindən görüntülərin üstündən diktator səsini yığışdırdılar. Onun üstünə quş, bülbül səsləri vurdular. Bu bir rüsvaçılıqdır həqiqətən də. Eyni zamanda sizlə olan diyaloqu da kontekstdən çıxartdılar, bir hissəsini tirajladılar və sizin səsinizə yığışdırdılar. Yəni, Tural Sadıqlının verdiyi cavabları eşitmədilər, göstərmədilər. Bilirsiniz, məndə belə bir təəssürat yaranır ki, yəni, faktiki olaraq bu hakimiyyətin özünün düşmüş olduğu bir vəziyyəti ortaya qoymuş olur. Baxın, nədən başladı? Dedi ki, siz elə bilirsiniz ki, sizə hamı baxır, elə deyil. Əslində təsdiq etmiş oldu ki, özü də baxır. Amma çox baxmıram, dedi. Baxıram, amma çox baxmıram. Daha sonra dedi ki, Azərbaycanda profesional media var. Orada mənim replikamı demirsiniz. Mən orada dedim ki... Siz ancaq makyaj blogerlərlə baxırsınız. O süper idi. Siz ancaq makyaj blogerlərinə baxırsınız. Dedi ki, yox, Azərbaycanda profesional media var. Bilirsiniz, yəni, faktiki bu Azərbaycanda profesional medianın böhranının göstəricisidir. Yəni, biz artıq o vəziyyətə gətirib çıxartdıq ki, Hikmət Hacıyev özü öz ayağı ilə, öz xoşu ilə, öz təşəbbüsü ilə Tural Sadıqlının ayağına gəlmək məcburiyyətindədir. Yəni, baxın, uzun müddət xaricdəkilərin, mühacir jurnalistikasının, mühacir blogerlərin ümumiyyətlə varlığını dandılar. Məsələn, İlham Əliyev və Fransa televiziyası sual verəndə ki, Məhəmməd Mirzəlini siz təqib edirsiniz. İlham Əliyev özünə apardı ki, tanımır. Kimdir ki, Məhəmməd Mirzəli ki, mən onu tanıyım. Yanınızdadır. Gidin araşdırın, sizin ölkənizdə olub. Daha sonra Məhəmməd Mirzəlinin məhkəməsi oldu və 10 nəfər həbsxanada, 9 həbsxanada, biri axtarışda və eyni zamanda sübut olundu ki, Azərbaycan rəsmi Bakı ilə əlaqəsi olan, əlaqə nəticəsində törədilmiş cinayətlər olub. Yəni, bugün faktiki olaraq mühacir blogerlər, Əliyevin xaricdəki tənqidçiləri situasiyanı bu dərəcədə dəyişməyə müvəffəq olublar. Onlardan biri də heç şübhəsiz ki, sizsiniz. Və bugün Hikmət Hacıyevi əslində sizin ayağınıza göndərən İlham Əliyevdir. O özü gələ bilmir. O
Əminəm ki, bu haqda razılaşma olub. Əminəm ki, bu situasiya müzakirə olunub. Çünki bu bir əməliyyatdır. Yəni onlar hər şeyi hesablayıblar ki, əvvəla bunun Almaniyada keçməsi, rəsmi idarədə olması. Onlar bilirlər artıq Emin Hüseynovla təmasdan ki, adətən belə situasiyalarda blogerlər özlərini necə aparırlar. Bu həmin Hikmət Hacıyevdir ki, Emin Hüseynovun sualına, Emin Hüseynov ona bir sual vermişdi. Onun cavabına demiş ki, siz ümumiyyətlə jurnalist deyilsiniz. Ben birini qoyub birisine keçirəm. Əslində, jurnalist Aləl Yaqublu'nun çox gözəl bir Facebook'da paylaşımı vardı. Təəssüf ki, mən də onu göstərə bilmirəm. Göstərəcəkdim əslində. Deməli, 3 nəfərin şəklidir. Və Ata Abdullayevdir, nə bilim deyəsən, Səidə adlı bir jurnalistdir və Mir Şahindir. Və üçünü də deməli, başqa bir jurnalistimiz Pərviz Həşimli deyir ki, sizin Milli Mətbuat Günü münasibətlə üçünüz də rədd olasınız, lənət olsun üçünüzə də. Alə Yaqublu isə yazır ki, deyir, baxın, deyir, bizə deyir ki, jurnalist yoxdur. Əslində o qarşısındakı mikrofonları jurnalist sayır və həmin mikrofonlar da Real TV-dir, AS TV-dir, nə bilim nədir. Həmin AS TV ki, hətta İlham Əliyevin Almaniya olan səfərini belə bu qədər təhrif etdi. Bu dərəcədə adamları aldatdı. Bu əslində böyük bir hadisədir, böyük bir qalmaqaldır ki, AS TV nə işlərdən çıxır? Sənin vəzifən dövlət başçısını hara getdiyi, necə qəbul olduğunu olduğu kimi şəffaf göstərməkdir. Və əgər sən onu da montaj edirsənsə, səsləri qəsdən dəyişirsənsə ki, diktator səsləri, qorxaq səsləri, siyasi məhbusları azad et səsləri xalqın qulağına yetişməsin. Bu böyük bir rüsvaçılıqdır. Buna görə işdən çıxarılmalar olmalıdır. Buna görə araşdırılma açılmalıdır. Çünki sən Azərbaycan xalqını aldatmış olursan. Qayıtsaq indi sizin məsələnizə. Yəni, faktiki olaraq sizin də işinizdə burada Hikmət Hacıyev sizcə öz gücünü mü nümayiş etdirdi? Yəni, bu mətbuat onsuz da ona tabedir. Yəni, bütün bu səhifələr, TikTokda, Facebookda və s. Yoxsa ki, bu həm də İlham Əliyevin tapşırığı ilə icra olunan əməliyyat təəssürat sizə bağışladı. Yəni, şəxsən məndə belə bir təəssürat yaranır ki, İlham Əliyevi tənqid etmək olar, amma Hikmət Hacıyevi etmək olmaz. Əslində, Əliyev Hacıyeva lazım olandan daha çox səlahiyyət verilib. Ona görə Hikmət Hacıyevin mən indidən xəbərdarlıq edirəm, axırı pis olacaq. Bu qədər səlahiyyət verib, sonra məhv edirlər. Buyurun, sizin fikirləriniz. Mən açığı tam əmin deyiləm və burada da səsləndirə bilmərəm ki, İlham Əliyev tapşırıb ona, Hikmət Hacıyev mənə yaxınlaşır və hücum xarakterli, gözdən salma xarakterli hərəkətlər və yaxud da sözlər işlədir. Və yaxud da Hikmət Hacıyevin öz əqlinin məhsuludur, öz sadəcə niyyətidir. Bu barədə mən dəqiq deyə bilmərəm. Hər iki variantı da dəyərləndirmək və nəzərdən keçirmək olar. Lakin onu bilirəm ki, mən ora gedərkən, artıq orada olarkən, qapının ağzında belə olarkən, orada olan Bakıdan gələn o jurnalistlər, bilmirəm, jurnalist mi deyək onlara, onlar özləri məni görüb şoka düşdü. Və onu bilirəm, bilmirəm, bu əvvəlcədən ümumi həmişə belə olur, prezidentin səfərləri zamanı təhlükəsizlik xidmətinin, yəni prezidentin mühafizəçilərindən kimlərsə jurnalistlərin içərisinə girir və jurnalist vəsiqəsi ilə, bunu Azərbaycanda bəlkə heç vəsiqə almadan da etmək olar, amma xaricdə, kansleramda, başqa qurumlarda sən jurnalistlərin arasına girib jurnalist kimi oturursansa, vəsiqə almalısan, akreditasiyadan keçməlisən. Şəxsən iki nəfər prezidentin təhlükəsizlik xidmətinin əməkdaşı, bəlkə də ola bilər 3 idi, prezidentin təhlükəsizlik xidmətinin əməkdaşı 2 nəfər mühafizəçi olmalarına rəğmən jurnalist adıyla jurnalistlərin arasındaydı. Və ikisi də şəxsən mənə təhkim olunmuşdu. Sağımda, arxamda dayanmışdılar. Və o şəxslərdən konkret birinin adını da deyim mən sizə. Deməli, o şəxslərdən birinin adı Fərid Niftəliyevdir. Ekranda bilmirəm, görürsünüz yoxsa yox? İndi bunu mənim arxamda dayanan və
Özünüz göstərin əgər Mən imkan göstərə varsa, bilmirəm, çünki çünki siz icazə verməlisiniz əlavə etməyi. Baxın, siz həm öz çöldə... mobilinizdən öz mobilinizdən göstərmə imkanı var mı? Yox, yoxdur. Yoxdur. Ə, Okey, məndə çünki ümumiyyətlə itib Mən 2000 şəkilləri görsənib. Instagramda, Facebookda paylaşmışam. Okay. Burada da göstər. Fərid Niftəliyev. Əlimlə göstərə bilərəm şəkilləri. Daha yaxşısı əlimlə göstərməkdir də, əgər sizin Bəli. Çünki texnik məndə imkanlarınız məhdudsa. Baxın, bu şəxs bu çöldə olarkən, yəni ki, kanslerantın qabağında. Bu şəxsə mənə təhkim olunmuş Fərid Niftəliyev adlı prezidentin təhlükəsizlik xidmətinin əməkdaşıdır. nə demək ki, Və təhkim olunmuş? Yəni sizin ardınızca gəzirdi? mən hardaydım, oradaydı. Sağa dururdum, sağa keçirdi. Yerimi dəyişirdim, 3 addım o tərəfə mənim arxamca yenə gəlirdi. Və bu həssaslığı görən, deməli, kanslerantın təhlükəsizlik xidmətində, burada da mətbuat xidmətində, artıq mətbuat konfransında arxamda gəlib düz oturubdu. Bax bu şəxs yenə. Və siz deyirsiniz ki, onlar bilmirdi ki, mən olacağım. Əlbəttə bilirdilər. Yəni, mən ona görə əmin deyiləm ki, sırf bildilər ki, mən gəlmişəm, bu Fərid Niftəliyev və digər əməkdaşları mənə təhkim elədilər. Yoxsa həmişə belə eləyir, mətbuat xidmətinin əməkdaşı kimi və yaxud da ki, jurnalist kimi öz mühafizəçilərini soxuşdurur jurnalistlərin arasına. Həmişə belə eləyir, yoxsa mənə görə mi belə elədi, onu bilmirəm. Və mən harda oldumsa yanımdaydı, içəridə mətbuat konfransında mənə toxundu. Toxundu. Yəni fiziki surətdə. Əllə arxadan toxundu. Mən İlham Əliyevə sual vermək istədim. Əlimi qaldırdım. Bəli, eşidirdim sizin səsinizi. Deməli, mətbuat konfransında və burada bir video var, əlavə edə bilmirsiniz, eləmi? Bəli. Orada Almaniya kanalları da ona çəkib. Hansı ki, İlham Əliyevə Azərbaycanda Rusiya və Almaniya vəzifələrinin, məsul şəxslərinin görüşünü o barədə Əliyevə sual verən jurnalist, o sual verərkən kadrlara düşübdü Almaniya kanalında. Qonçarenko. Bəli, o Almaniyada yaşayır, ya bilmirəm. Və o sual verərkən kadrlara düşüb. Mənə arxadan toxunur Fərid Niftəliyev, təhlükəsizlik xidmətinin əməkdaşı və 2 dəfə toxunur və ondan öncə isə qulaqlıq tərcümə üçün olan qulaqlığı qabağıma atır. Mən onun qarşısındakı sırada oturmuşam. O isə qabağa atır. Və mən əlimi qaldırıb İlham Əliyevə sual verən vaxtı təsəvvür edin. Yəni, İlham Əliyev danışır, növbəti jurnalistə söz verilir ki, sual versin. O ərəfədə mənlə prezidentin arasında sadəcə bir sıra var idi. O yaxınlıqda idik. Yəni, o riskə gedir, arxadan toxunur, atır və deyir ki, pıçıltı ilə qulağıma belə də yaxınlaşır və deyir ki, onu mənə ver. Və bu refleks olaraq, mən bilmirəm, əlimi qaldırıb sual vermək istəyirəm, ayaqüstə durmamışam da. Refleks olaraqdır və mənə sual verilmədi, söz verilmədi sual vermək üçün. Refleks olaraq heç arxaya baxmadan əyildim və onu götürdüm, qulaqlığı və verdim. Və o kadrlarda da görsənir ki, mən əyilirəm, götürürəm, verirəm, bu da qəbul edir. Və ondan sonra orada olan Almaniya kanslerantının təhlükəsizlik xidmətinin əməkdaşı mənə təhkim olunmuş, yəni də mənə nəzarət etsin və məni mühafizə etsin. Məni öz təhlükəsizlik xidmətinin yanına yaxınlaşır, pıçıldayır, nəsə deyir. Daha sonra məni o oturacaqdan qabaq sıraya keçirdir. Təsəvvür, o da kadrlara düşübdür. Durduğum, qabağa keçdiyim, o da kadrlara düşür. İndi siz texnik baxımdan göstərə bilmirsiniz. Başqa vaxt mən özüm bəlkə də onu göstərərəm. Təsəvvür edin, orada kimsə yerindən tərpənə bilməzsə, yalnız kameramanlar qabağa gedə bilər. Ona da çox məhdudiyyətlər qoyulur da. Çəkənlər falanlar, onlara da məhdudiyyətlər qoyulur. Amma sual verən jurnalist, oturan jurnalist yerini orada dəyişmir. Başqa sıraya keçmir. Təhlükəsizlik xidmətinin əməkdaşı Almaniya tərəfdən anlayır ki, bu təhlükə var. Məndən bundan əvvəl isə İlham Əliyev içəri girmədən təxminən 5 dəqiqə, 10 dəqiqə əvvəl
Bunun arxamda şübhəli hərəkətlərini görüb, Almaniya kansleramtının təhlükəsizlik xidmətinin əməkdaşı yaxınlaşır bunun yanına, oturur bunun yanında və əlini uzadır bunun belinə, pencək geyinib, kostyum geyinib, əlini pencəyin ortasından, içərisindən salır içəri, belini yoxluyur, pencəyini belə açır, pencəyini yoxluyur, üstünü belə-belə eləyir. Çünki bilir ki, bu jurnalist deyil. Çünki bilir ki, bunlar bir-birlərini çox yaxşı tanıyırlar. Bu təhlükəsizlik xidmətinin əməkdaşıdır. Jurnalist kimi burada sadəcə rola giribdir və onun üst başını yoxluyur. Təsəvvür edin, mətbuat xidməti bu binaya girmədən öncə insanlar hava limanında yoxlamadan keçmədən daha sərt şəkildə yoxlamadan keçirlər bu binaya girərkən. Buna rəğmən o bilir ki, Almaniya kansleramtının təhlükəsizlik xidməti bu adama sonradan nəsə verilə bilər. Çünki prezidentin təhlükəsizlik xidməti və hansı ki Fərid Əsgərov, onun Əliyevi müşahidə edən təhlükəsizlik xidməti və həmçinin də deməli prezidentin köməkçisi, jurnalist, orada olan üzr istəyirəm, nazirlər xüsusi yoxlamadan keçmirlər. Maşınla gəlirlər, girirlər içəri. İlham Əliyevin avtomobili yoxlamadan keçmir. Cibində nəsə gətirə bilər başqa mühafizəçilər və orada ötürə bilərlər ona və o jurnalist kimi girən bir şəxsə və o da oradan nəsə elə bilər. Niyə bu adam həmişə mənim arxamca gəzir? Və mən qarşı sıraya keçirildim və ondan sonra bir məqamında toxunum. Onun mənim qabağıma atdığı o qulaqlıq sonradan təxminən 5-10 dəqiqə sonra, 5-7 dəqiqə, 10 dəqiqə sonra oldu, mətbuat konfransı bitdi. O qulaqlıq oradan elə onun yanından o vaxtı götürülüb kənara qoymuşdu. Çünki onun yanında kansleramtın təhlükəsizlik xidmətinin başqa bir əməkdaşı mənim arxamda oturmuşdu. Düz mənim arxamda oturmuşdu. Təhlükəsizlik xidmətinin əməkdaşı Almaniyanın. Düz mənim arxamda oturmuşdu. Bu isə arxamdan Azərbaycan təhlükəsizlik xidməti arxamdan bu tərəfdə də elə bil ki, arxam sırada, amma sağ tərəfdə oturmuşdu. Bir ya iki, bir aramız var idi. Burada şəkildə də mən göstərdim. Və həmən o əməkdaş, Almaniya tərəfindən olan təhlükəsizlik xidmətinin əməkdaşı, hansı ki ona oradakı təhlükəsizlik xidmətinin rəisi olduğunu mən düşündüm. Çünki onunla danışdım. O ona tapşırıq verir ki, o qulaqlığı götürsün oradan və aparsın. Təxminən bir 2-3 dəqiqədən sonra, bitəndən 1-2 dəqiqə sonra, 1 dəqiqə sonra həmən o təhlükəsizlik xidmət əməkdaşı, bəlkə kadrlara düşübdür, biraz saqqallı. Deməli, getdi, əlcək geyindi, gəldi, 2 əlcək və bir paket gətirdi. O qulaqlığı əlcəklə geyinilmiş əllə götürüb, qoydu paketə və apardı. Yəni, bu mənim iddiam deyil, mən bunu yalandan deyə bilmərəm. Mən bilirəm, dəqiq bilirəm və bilgiliyəm də ki, mənim Almaniya xüsusən təhlükəsizliyi, polis barədə danışıqlarım məsuliyyət daşıyır. Mən bu iddianı yalandan deyə bilmərəm ki, bunlar yox, baş verməyibdir, amma mən deyim ki, baş verib. Orada olan, bu təkcə mənim dediyim deyil, orada olan Mikroskop Medianın 2 əməkdaşı var idi. Onlar da bunu gördülər, şahidi oldular. Hətta sonradan mənim özümə də dedilər ki, biz onu başa düşmədik. Bu nə idi? O qulaqlıq niyə əlcəklə götürülüb, paketə qoyuldu və aparıldı? Burada mənə bir zəhərləmə əməliyyatı ehtimalı nəzərə alınaraq bu götürülüb, aparılıb. Bəli. Yəni, onlar mənim təhlükəsizliyimlə bağlı ciddiliyi biliblər və bu həssaslığı da hər şeyi nəzərdən keçiriblər. Sonra mən açığı çox narahat oldum. Yeri gəlmişkən mən bizim bütün hakimiyyətin tənqidçilərinə bunu səsləndirim. Yəni, sizə əgər yaxınlaşıb tanımadığınız bir şəxs deyirsə ki, məsəl üçün,
tutalım mobili sizə göstərir, deyir ki, düz baxıram, bu yol sağa getməliyəm, sola getməliyəm, yaxud bunu aça bilərsən və s. Tanımadığınız şəxsdən heç nə əlinizə almayın. Çünki ələxüsus Rusiyanın agentləri belə edirlər. Yəni bu repressiv rejimlərin belə bir çirkli mübarizə üsulları var. Adamları yoluxdurmaq, zəhərləndirmək və mən demirəm ki, bu sizin başınıza gəlib, amma bax görürsünüz, Almaniyanın Təhlükəsizlik Xidmətinin bu cür məsələnin ciddi yanaşması və götürüb aparması, bu onu deyir ki, onlar fərqindədirlər ki, Əliyevin nə demələrindən asılı olmayaraq, Azərbaycan bir polis rejimidir. Azərbaycan Rusiyanın polis rejimidir. Çünki bu cür dediyim kimi dünyanın ən repressiv rejimləri öz tənqidçilərinə qarşı bunu etməkdədirlər. Və geri gəlmiş ki, bu həmin Almaniyadır ki, Putin Navalnini zəhərləndirmişdi. Navalni gəldi Almaniyada müalicə olundu və təsdiq olundu ki, onun qanından toksik maddələr çıxdı. Başqa məsələ ki, Navalni sağaldı və qayıtdı Rusiyaya. Bu dəfə artıq Putin onu həbsxanaya salıb öldürdü. Unutmayaq ki, başqa bu cür hadisələr olub, Böyük Britaniyada və s. Onun üçün mən sizin dedikləriniz, mən açıq sizdən artıq tüküm ürpəşirdi. Yəni, bu o deməkdir ki, gedə bilərmi hakimiyyət buna? Bəli, gedər. Yəni, onlar hakimiyyətdə qalmaq üçün, onların özlərinə, hakimiyyətlərinə təhlükə bildikləri adamı yalnız sözlə, toksik maddə ilə zəhərləmirlər. Həmçinin fiziki, şəxsən özünü də zəhərləməyə gedə bilirlər. Mən ümid edirəm ki, bu belə deyildir. Yeri gəlmişkən sizin imkanınız da var ki, bir follow-up edəsiniz. Həmin bu qulaqçıqların götürülməsi ilə bağlı nəsə məlum oldu mu? Və bu demək deyil ki, onlar bütün informasiyanı sizlə paylaşacaqlar. Mənim özümə dəfələrlə başıma bu gəlib. Mənim Federal Təhqiqat Bürosu məni tapır, görüş keçiririk və axıradək mənə demirlər ki, onların əlində mənlə bağlı nə var, yəni mənə mümkün hücumla bağlı. Amma onlar öz işlərini görürlər, məlumatları toplayırlar, birləşdirirlər. Bundan əvvəlki hücum cəhdləri, indikilər. Ola bilsin ki, sizin kimi başqa kimlərinsə başına eyni şeylər gəlir, başqa ölkələrdə yaxud Almaniyanın özündə. Yəni, bu ciddi araşdırmalar tələb edən bir şeydir. Onun üçün bu bir daha göstərir ki, siz nə dərəcədə əhəmiyyətli iş görürsünüz. Yəni, bu hakimiyyətin imkanı olsa, bir günün içərisində hamımızı məhv edər. Biz dünyada olmayaq. Necə ki, Azərbaycanda bütün tənqidçilərini məhv edir. Bax, bu cürdə xaricdəkiləri edər. O başqa məsələ ki, biz bilmirik ki, həmin o şəxs ümumiyyətlə onun məqsədi nə idi və siz də dediyiniz kimi bu cür bir mötəbər tədbir gedir, o qulaqçığı qaldır, mənə ver nə deməkdir, özün niyə görə gedib götürmüşsən. Və bu adam, üzr istəyirəm, elə bir ki, ağzına sualıb oturmuşdu və danışmır, heç kəsin danışmır. Orada jurnalistlər hamı bir-birindən danışır, bir söhbət edilirdi falan idi. Bu heç kəsin danışmır. Bu sadəcə oturub bir lom kimi belə də danışmır. Mənim bir replika da atırdım yanımdakı şeyə. Dedim, yanımda oturan mikroskop medianın əməkdaşına danışıram, bu da arxada nə işləyir? Deyirəm, başa düşürəm sizi. Yox, deyirəm ki, başa düşürəm bunları, bunun özünə demirəm. Yanımdakı mikroskop medianın əməkdaşına deyirəm ki, başa düşürəm bunları, vəzifələrini yerinə yetirirlər. Bəlkə də düşünürlər, bəlkə mən burada bir agresiya nümayiş etdirərəm, nə bilim, hücum edərəm İlham Əliyevə və yaxud da ayaqqabı atarım. Kimə atmışdılar? George Bush'a atmışdılar da, səhv etmirəmsə. Mətbuat konferansında. Yox, elə bir şey edən deyiləm. Amma siz də burada yəni mənə qarşı da artıq hərəkət etməyin. Belə bir replika atdım, eşitdi. Yəni, demək istədim, orada sakit duran bir adam və sifətindən də inciməsin məndən zəhrimər yağır, bax, o dediyim kimi bu adam. Və birdən-birə mənə o təmas göstərir və əl toxunur və deyir, onu mənə ver, onu mənə ver. Siz mənə tövsiyə etdiniz, təşəkkür edirəm, məsləhət verirsiniz ki, toxunmuyum, insanlarla tanımadığı adamlar və s. Bəli, mən əslində eləyəm, ondan da daha artığam, daha titizəm. Amma orada refleks, başa düşürsünüz, yəni gözləmədən, sanki bunu etməliyəm mən kimi etdim və götürdüm, qaytardım.
Vüqar Niftəliyevə, onu da qeyd edim ki, bu şəxs müğənni Babək Niftəliyevin qardaşıdır. Digər orada Prezident Təhlükəsizlik Xidmətinin əməkdaşlarını da tanıyıram mən və məlumatlar da verirlər də. Sadəcə bu mənə sırf təhkim olmuş birinci şəxs olduğu üçün, indi bunun kimliyini mən açıqlayıram, deyirəm, hansı ki, jurnalist adı ilə ora soxuşdurulmuşdur bu. Baxırsan ki, bundan jurnalistliyi heç bir əsər əlaməti yoxdur. Bu adam, baxırsan, yumruqlarına baxırsan, elə bil ki, bu divara yumruq vurmaqdan adam olur, o qızarır yumruqların ucları, bunlar, idmancıdır, bilinir ki, görünür ki də idmancıdır. Və bu sonradan mən gələndən sonra bu yaxınlaşdı. Mən içəri girdikdən sonra bu yaxınlaşdırdı. Mən düşünürəm ki, bu şəxs mənim içəri girməyimə nəzərən buna tapşırılıb ki, ged onu nəzarətə götür. Çünki məndən sonra gəldi. Başqa çox jurnalistlər məndən əvvəl girmişdi. Daha sonra bir 15-20 jurnalist də sıraya düzülmüşdü. Onlar da biraz təəccüblə qarşıladılar. Azərbaycanlı jurnalistlər, məsəl üçün E-News-un jurnalisti, Real televiziyasının, müxtəlif saytlar və Azərbaycan televiziyaları içəri girmək üçün və təhlükəsizlik yoxlanışdan keçmək üçün sıraya düzülmüşdülər. Bəlkə də 20 nəfər olardılar. Mən də avtomobildən düşüb və yaxınlaşdım. Düz orada sırada durdum arxada və arxada durmuşam, hamı növbəni gözləyir, növbə ilə keçməlisən. Oradan içəridən bir xanım təhlükəsizlik xidmətinin əməkdaşlığı bunları adlayaraq gəldi mənim yanıma və məni tanıdı və vəsiqəmi aldı və məni içəri apardı. Bunların yanı ilə. Mən bunların yanı ilə keçirəm içəri, sıradan, yəni sıranı basa-basa keçirəm bu xanım təhlükəsizlik xidmətinin əməkdaşı ilə bərabər və bunlar baxırlar ki, bu Azərbaycan sayağıdır, nədir bu? Deyirlər, bezoçret. Bezoçret baxdılar Tural Sadıqların içəri. Biraz təəccüblə qarşıladılar bunu və növbəsiz girdim içəri, yoxlanışdan keçdim və girdim içəri. İçəri girdim, Konservatoriya binasının qarşısında jurnalistlər üçün ayrılmış yerdə göstərildi mənə təhlükəsizlik xidmətinin əməkdaşı ki, burada dayanmaq lazımdır. Üstündən bir 10 dəqiqə olardı, bəlkə keçdi. Bu girdi içəri. Yəni, bu təhlükəsizlik xidmətinin əməkdaşı və gəldi, girdi o jurnalistlərin arasına. Yəni, bizim olduğumuz araya. Mən orada yerimi dəyişdim. Hikmət Hacıyevlə danışıqdan sonra yerimi başqa bir yerə getirdim. Bu da yenə öz yerindən keçdi mənim arxama. Və İlham Əliyev gələndən sonra isə digər 2 əməkdaş, təhlükəsizlik xidmətinin əməkdaşı, hansı ki, bu İlham Əliyevin özünün təhlükəsizlik xidmətinin əməkdaşıdır. Yəni, necə yəni? Birbaşa şəxsi mühafizə ilə məşğul olan İlham Əliyevlə bərabər giribdi içəri. Yəni, onun avtomobili, təhlükəsizlik xidmətinin əməkdaşlarının ötürü. Baba, bu şəxs, hansı ki, bir dəqiqə, burada mən göstərim. Bax, bu şəxs. Bu, Prezidentin Təhlükəsizlik Xidmətinin daha desək, eynəkli keçər. Daha doğru desək, dövlət yeni adıyla Dövlət Mühafizə Xidmətinin şöbə müdürüdür, polkovnikdir, bu açıqdır. Bu, İlham Əliyevlə bərabər gəzir. Bu, jurnalist adı ilə falandan gelmir. Bax, bu, həmən şəxsdir. İlham Əliyevlə bərabər gəzir bu. Haradadır bu? Bu, hansı, arxada dayanandır? Arxada dayanan, o keçəl eyni adamdır. Sadəcə çöldə qapının ağzında olarkən, mənim arxamda dayanarkən... Bu, qulaqçığı atan bu deyil, yox? Yox, qulaqçığı atan başqasıdır, bax, budur. Hansı ki, çöldə də bu adam, bu Vüqar Niftəliyev, çöldə də mənim arxamda dayanmışdı. Sizdən bir şey soruşum. Bax, bu, deməli, qulaqçığı atdı yerə ki, götür. Mətbuat konferansında, artıq İlham Əliyev danışarkən, təsəvvür edin. Bəli. Atdı yerə ki, götür. Sizə de ki, götürün. Siz onu götürdünüz. Siz onu verdiniz Vüqar Niftəliyevə. Bəli. Vüqar Niftəliyevə verdiyimi mən bilmədim kimdir, nədir. Onu həmən anlaqsız refleks olaraq arxaya heç çönmədən götürdüm və belə verdim.
Yəni bizi Aha. necə arxaya Amma baxmadan ki, bu kimdir, məndən bəli, soruşan kimdir, sonra bəli, bəli. götürüm. Dedi, mən də götürdüm və əlimi belə geriyə Yəni mənim soruşduğum başqa bir şeydir. Hı. Yəni siz verdiniz, siz əlinizlə toxundunuz ona, amma sonra Alman təhlükəsizliyinin nümayəndəsi gəlib həmin adamın əlindən onu götürdü. Yəni sizin yox, əlinizdən götürmədi, onun yox. əlindən O götürdü. götürdü, qoydu yanına. Almaniya Təhlükəsizlik Xidmətinin əməkdaşı isə onu yanındakı stuldan götürdü. Aha. Yəni ən azı, amma yəni onsuz da onların Sonradan özündə götürdü. deyil. Yəni onu deyim ki, sonradan Hı. götürdü. Özü orada iştirak eləyə götürmədi. Təxminən Hı. yəni bitdi, bu da durdu, tez getdi. Çünki o orada qaldı. Onu da özünlə apara bilməz, bu boyda qulaqlıqdır və s. Onu orada qoymalıdır da, o hara aparacaqdı? Oranın çünki o özünlə gətirdiyi bir qulaqlıq deyil. O tərcümə üçün olan qulaqlıqdır. Tərcümə üçün olan qulaqlıqdır və yanına qoydu. Və o da qaldı orada. Və mən sonra Almaniya Təhlükəsizlik Xidmətinin əməkdaşı bu əməlimi görüb, bəlkə də bildi ki, mən bunu istəmədən eləmişəm və gördü mənə belə elədi. Yəni, gərək onu götürməzdin, dedi. Özü mənə belə elədi. Dedi, gərək onu götürməzdin. Və mən sonra, bitəndən sonra izah elədim ki, bilmədim, yəni özümdən asılı olmadan onu etdi. Və sonra bunlar gedəndən sonra onu götürdülər, apardılar. Yəni, bu cəmaatın orada olduğu ərəfədə deyil. Sadəcə bir 5-10 nəfər qalmışdı içəridə. O isə durub çıxıb getmişdi. Hansı ki, dediyim kimi, bu işi, o qulaqlığın oradan əlcəklə götürülməsini, paketə qoyub aparılmasını da o mikroskop medianın işçiləri də gördülər və onlar təəccüblərlə qarşıladılar, dedilər. Əslində, yenə gələcək üçün yaxşı olar ki, Tural bəy, siz belə tədbirlərə gedəndə arxanızda da kamera ilə gedəsiniz. Yəni, jurnalistlərə tövsiyə olunur ki, xırda bilirsiniz, indi kiçik kameralar var, başınıza keçirirsiniz, ya papağınızın altından qoyursunuz, arxanızda baş verənləri də çəkir. Əslində, bilmirəm, mən indi çəkmək istəmirəm, bəlkə də çəkmək də olar, Emin Hüseydov məsələn. O belə işləri yaxşı bilir, o bir neçə nöqtədən çəkə bilir. Ona görə bizdə imkan var ki, biz görə bilirik ki, hansı polis, hansı mühafizə özünü necə aparıb, ona görə bu təhlükəsizlik tədbiri də yaxşı olar da. Bir şey də siz sizin, baxın, bu arxadan şey olub, İlham Əliyev danışa-danışa artıq məni ayağa qaldırır, həmən Təhlükəsizlik Xidmətinin əməkdaşı, hansı ki, biraz əvvəl Hikmət Hacıyevlə danışarkən söhbətini gəlib bitirib Hikmət Hacıyevə yəni bitdi, get deyən adam və mənə də ki, sıraya düzən Təhlükəsizlik Xidmətinin əməkdaşıdır. Bu, deməli, mənə ayağa qaldırır və deyir ki, get qabaqçı masaya, stulda, sırada otur. Hansı ki, bu kadrlara düşüb, indi mən bunu... Tural bəy, siz əminsiniz ki, efir var. Mən çünki yox kimi görsənəm. Bəli, yox, efir var, gedir, narahat olmayın. Baxan var, nə qədər adam baxar? Məsəl üçün, axırıncı şərhləri gördüm, biri yazır ki, 360 dərəcə kamera. Deməli, ən sonuncu dediyiniz sözlər də vardı. 2700 nəfər adam baxır. Aha, deməli, yayın var. Əlbəttə var, narahatçılığa əsas yoxdur. 2700 bəyənmə lütfən, dostlar, daha çox olsun. Bəli, buyurun. Baxın, baba, indi siz kəş bunu texniki göstərə bilərdiniz, mən əlinlə belə. Baxın, baba, bu sadəcə bu hissəni mən tapa bildim, Almanya. Bax, mən buradakı baba, bu şəxsən, burada, əyilirəm aşağı, belimə vuran vaxtı düşməyim sadəcə. Əyilirəm aşağı, götürürəm, verirəm. Sonra görürəm budur və biraz bir dəqiqə. Bu hansı ki... Bu hansıdır? Bu kimdir? Bu... Bir dəqiqə. Bu Almanca sual verir. Yəni ona görə deyirəm Almaniyadaşı. Mən baxaq, buradakı bu... Bu Qançaryankadır danışan. Və mən artıq şübhəni hiss edeyim və gözümü arxadan çəkmirəm ki, bu nə idi olundu da. Fikir verirsiniz. Bir dəqiqə. Bax, bu bir daha. Bu nədir? Ich habe eine Frage, Dr. Wörter und Goncharenko. Ich habe eine Frage zum Thema russischer Krieg gegen die Ukraine, Herr Bundeskanzler.
Baxın burada. Baxın, burada mən buyam. Burada buyam. İndi videonu oynadacağım. Siz yanmısız sual vermək istəyirsiniz. Odur mu? Yoxsa Əyildim aşağı gördünüz. Ondan əvvəl. Mən nəsə Bəli. verdim buna. Bu da qoydu yanıma. Gegen die Ukraine. Okey. İşte onda var da bu var videoda. Yaxşı olar ki Və siz bu sonra- videonu Sonra fikir verim, amma mən daha şübhəni artıq hiss edib də gözüm arxadadır. Sanki jurnalistə baxıram kimi, amma buna nəzarəti edirəm və arxaya çevirirəm, baxıram ki, görəm bu nə oyun idi. Düzdür, bu da mənim arxamda oturandır. video getmir. Video gedir. Səsini almışam. Gedir, sadəcə. video gedir. Və fikir versin, amma bu mənə yaxınlaşdı artıq. Almaniya Təhlükəsizlik Xidmətinin əməkdaşı, həmən şəxs. Baxın, indi mənə ayağa durğuzacaq burada. Deyir ki, yəni yaxınlaşır, deyir qabağa keç. Bax, toxundu mənə. Aha, bəli. Sonra bu kameralar buradan ayrılır və şəkildə isə göstərim mən. Bax, artıq burada ayağa dururam mən. Ayağa dururam, qabağa mənə oturur. Bu bir şəkil tapdım hardansa. Ayağa dururam, qabağa keçirəm mən. Hansı ki, bu artıq danışır da burada jurnalist ayağa durub, başqa sıraya keçə bilməzdi. Bəli. Belə bir... Hər şey var, hər şey fiksə olunub, hər şey sənədləşdirilib. İraq olsun, əgər Tural Sadıqlı əgər hədəfdirsə, hər şey kamera qarşısında, yəni hər şey rəsmi. Və bilirsinizmi, mən hesab edirəm ki, Tural bəy, bilmirəm siz bu haqda düşünürsünüzmü, yoxsa yox. Mən hesab edirəm ki, Tural Sadıqlı məhkəməyə müraciət etməlidir. Əvvəla Hikmət Hacıyev sizə şər atıb. İddia edib ki, siz vətən xainisiniz bir neçə dəfə. Sizə 14 il iş kəsilib, mənə 8 deyil. Və nə sizdə, nə məndə, ümumiyyətlə heç başqalarında da, heç digər bizim blogerlərimizdə kəsilən işlərdə də vətənə xəyanət yoxdur. Bu adam rəsmi dövlət orqanının nümayəndəsi şər atır. Daha sonra ona tabe olan media bunu tirajlayır ki, siz vətən xainisiniz. Bundan başqa Azərbaycanda adamlara tövsiyə olunur, həvəsləndirilir ki, onlar da sizi publik surətdə linç etsinlər vətən xaini olduğunuz üçün. Sizə başqa şər atdığı böhtanlardan biri də Artsaq məsələsidir. Əslində bu Qarabağdakı ermənilərlə separat danışıqlara gedən və vətənə xəyanətdə bulunan, əslində əgər Artsaqla danışığa getmək xəyanətdirsə, həmin o dırnaqarası, yəni Artsaq məsələsi, Artsaqa məktub yazan əslində Heydər Əliyev olub. Bu faktdır. Bu kitablarda öz əksini tapıb, elmi ədəbiyyatda öz əksini tapıb. İlham Əliyevin Qarabağlı ermənilərinə birbaşa yazmış olduğu Dağlıq Qarabağ Respublikasının rəhbərlərinə, hətta bu cür təkcə Qarabağdan söhbət getmir. Bunlar faktlar ortada olduğu halda Azərbaycan dövləti nümayəndəsi sizə belə bir şər atıb. Ona görə mən hesab edirəm ki, siz bu məhkəməyə müraciət etməlisiniz və onu qazanmaq şansınız da çox yüksəkdir. Çünki hamısı göz qarşısına, buna istədiyiniz qədər nümunə vardır ki, əslində yazılan bu postlar sizə xain çıxartmaq, Azərbaycanın televiziyalarında bu kadrlar dönə-dönə təkrar göstərilib və hələ də göstərilməkdədir. Sosial şəbəkələrə çıxarılmaqdadır ki, dövlətin nümayəndəsi bir blogeri vətənə xəyanətdə ittiham edir. Açığı mən uğurlu bir iş olacağına inanmıram. Niyə? Çünki bir, Hikmət Hacıyevin özü şəxsən mənə siz vətən xainisiniz və ya vətənə xəyanət edirsiniz kimi konkret cümlələrdən istifadə etməyib, eyhamlı danışıb və deyib, vətənə xəyanət necə gedir, davam edir. Yəni burada və söz oyunundan istifadə edibdir. Elə bir söz seçir ki, elə bir cümlə seçir ki, bu məhkəməli olmasın, məhkəmə predmetində çevrilməsin. Konkret, sən vətənə xəyanət, sən vətən xainisən kimi sözlər işlətməyib və məni nəzərə tuta bilər
Amma konkret bu sözlərdən istifadə etməyib və məhkəmə predmetinin olacağını mən düşünmürəm. Ona görə də inanmıram ki, yəni məhkəməlik burada bir şey var və onu buna görə məhkəməyə verim. Çünki uğurlu alınmayacağını. Məncə düşünərsiniz. Məncə uğurlu alınmaz. Mən düşünmürəm, mən hesab edirəm ki, çox da uğurlu alınar və eyni zamanda yəni bu smear campaign, qaralama kampaniyası getməkdədir. O başqa bir adam. Başqalarına da qarşı olub, mənim özümə qarşı xatırlayırsınız. O da iyul ayındaydı yeri gəlmişkən. Xatırlayırsınız, ermənilərlə bağlı mənə qarşı nə boyda kampaniya getdi. Emin Hüseynova qarşı gedən kampaniya adamın anasını da erməni çıxartdılar. Yəni bunlar mütəmadidir və biz mütəmadi buna cavab verməliyik. Bilirəm ki, dosya çox böyükdür. Yəni onsuz da o Alman mühafizəçisi elə belə gəlib götürmür. Onlar bilir ki, Əliyev oradan da Rusiyanın agentidir. Əslində mən icazənizlə, başqa sözünüz yoxsa mən o biri mövzuya keçid almaq istəyirəm. Buyurun. Mən bu Rusiya agenti olmasından bağlı. İcazəmdə xahiş lütfən bəyənin. Mən burada gündə istidə dondurma kimi əriyirəm. Heç olmazsa like, bəyənmə və paylaşma. Amma icazənizlə Sevinç xanım, artıq görürəm başqa mövzuya keçir. Bu günləri mən görürəm, açığı çox vaxtım olmur bu günləri, sizinlə efirə çıxmadan öncə mənə bir neçə link atdılar. Azərbaycan hakimiyyətinin saytları. Deyirlər ki, Bakıya gedirsiniz. Bakıya gəlir. Bəli. Və görürəm bəziləri də bu uydurma, hakimiyyətin uydurmasına qoşulub danışırlar. Tural Bakıya gedir. Yəni bəziləri də bu, bilmirəm, qərəzli insanlar. Mən özümün anası oldum. Mən dedim, bir dəqiqə, biz müsahibə edirik. Yox, çıxıb nəsə belə şey yazırlar ki, Bakıya yoldadır, çata nəsə belə şeylər. Mən özüm deyirəm, bir soruşum görüm, müsahibə olacaq. Bu nədir? Elə bir şey olmuş olsaydı belə, sizə müsahibə verib, birinci sizə müsahibə verməkdir. Osman Qızı kanalına çıxmaq, orada görünmək, digər şeylər isə mənim üçün ikinci dərəcəlidir. Kanala da abunə olmayanlar abunə olsun, bəyənməyənlər bəyənsin. Bu xəbərləri gördüm, dedim, Tural Bakıya gedir. Zaten biz getsək bir yerdə gedəcəyik, Tural bəy. Siz Bakıya getsəz, mən də gedəcəm. Hamımız gedəcəyik bir yerdə, o gün olacaq. Bunu nədən çıxardılar, bunu tirajlayırlar? Bir, Azərbaycan hakimiyyətinin mediaları yəqin ki, düşünürəm ki, bu da tapşırıq əsasındadır. Hikmət Hacıyevin tapşırıq əsasında. Çünki onun icazəsi olmadan bu tema ilə bağlı nələrsə yaymazlar. Bir, düşünürəm ki, yəni kim Bakıya rahat gedə bilər? Nə oldu elə? Prezident köməkçisinə diyaloq yaradan kimi səhərsin Bakıya gedirsən? Kim belə bir şey eləyə bilər? Deməli, satqın adam eləyə bilər də. Deməli, satılmış, daha doğrusu satılmış adam və yaxud da ki, Davujev bunlarla razılaşıbdır, getdi, Tural getdi, danışdı, getdi. Bunu isə qaralama kimi mən istifadə edirlər. Mənə qarşı qaralama kampaniyasını istifadə edirlər. Bu xəbəri yayaq, normal düşüncəli, məntiqli insanlar deyəcək ki, Bakıya kim gedə bilər ki? Deməli, bunlarla razılaşıb gediblər də, Tural satıldı. Bunu qəsdən çıxardırlar və mən acıyıram ki, özünə bəzi müxalifətçilər deyənlər bunu da hakimiyyətə qoşulub, müşahinə qoşulub danışırlar. Utanmaq lazımdır buna görə. Və bunu da hardan yəqin ki, çıxardırlar, bir istinad edirlər. Hikmət Hacıyev deyir ki, bilirsiniz Azərbaycanda da belə inkişaf var, nə var, belə bir şey deyirdi, orada baxdınız. Mən deyirəm, baxın, orada göstərə də bilərəm təzdən. Dəvət edin, cümləmə baxın, dəvət edin, təqibə məruz qoymayın. Bu, mənim orada dediyim sözləri təkrarlayıram. Dəvət edin, təqibə məruz qoymayın, gəlim, çəkim, danışım. Cümləmin ardıcıllığı bax belədir. Yəni, burada təqibə məruz qoymasalar, kim getməz ki? Sevinç Osman qız da gedəcək, başqalar da gedəcək. Təqibə məruz qoymasalar, tutmasalar, həbsə atmasalar, düzəltələr. Hamı gedir. Təhlükəsiz olsa hamı gedər də. Təhlükəsiz olsa biz orada niyə qaçıb gəlirik ki, bura? Amma orada da deyirəm ki, Azərbaycan hakimiyyəti düşünməlidir ki, Hikmət Hacıyevə dediyim o cümlələrdir, bu hakimiyyətin kanallarında getməyib. Azərbaycan hakimiyyəti düşünməlidir ki, onun vətəndaşı niyə gedib xarici ölkəyə sığınır? Və yəqin buna istinad edirlər ki, Tural Sadıqlı Bakıya getmək istəyir, Bakıya gedir, Bakıya hazırlaşır. Xeyr, dəyərli dostlar, mən Bakıya da gedərəm, satılaraq getmərəm.
Bakıya İlham Əliyevi tərifləməyə getmərəm. Vəziyyət, şərait düzəlsə, hamı gedən kimi mən də gedərəm. Və yaxud da Azərbaycanda artıq inqilabı bir şərait olduğu zaman o digər bəzi bizim dostlar kimi əllə verib Azərbaycana gedərək artıq deyərik ki, artıq hazırdır. Hər şey bir addımdadır, bir addımlığındadır, qığılcımlıqdadır. Və mən Bakıya getsəm, yaltaqlanmaram. Bəlkə prezidentin köməkçisinin düşüncəsi odur ki, və deyirsə ki, istintaqla əməkdaşlıq eləyin. Mən bunu bəlkə də elə başa düşürəm ki, demək istəyir ki, yəni bizlə işləyin. Yəni olun, nə bilim, kim bilmirəm, Rauf Arifoğlu ol. Mən heç vaxt Rauf Arifoğlu ola bilmərəm, olmaram. Yəni bilirik ki, Mir Şahin ümumiyyətlə o tərəfdə olubdu və yaxud da ortada olubdu. Güya şeydir, onların adamı həmişə olubdu. Amma Rauf Arifoğlu məsəl üçün müxalifətçi olubdu və sonradan keçib indi həm hakimiyyəti tərifləmə, İlham Əliyevə mətkələr demək, bu da ayrı. Bir də ki, üzr istəyirəm, cındır əski kimi onu istifadə edirlər. Yəni mənə qarşı istifadə edirlər. Biri var ki, normal girəsən söhbətlərə, bir də var ki, Rauf Arifoğlu mənə qarşı elə alçaq hərəkətlərdən istifadə edib ki, mənə qarşı. Yəni ailə söhbəti, 8 yaşlı qız uşağı söhbəti, yəni mənim övladımın söhbətlərini, ailə söhbətlərini, şəxsi məsələləri qələmə vermə falan, bunu tirajlayan adam yəni kim ola bilər ki? Ona görə deyirəm ki, yəni mən Rauf Arifoğluluq məndən gözləyirsə Hikmət Hacıyev, mən onu heç vaxt etmərəm. Rauf Arifoğlu mənim haqqımda deməli bir dırnaqarası araşdırma yazmışdı. Mənim imzamı götürüb, bu doğrudan da mənim imzam idi. Bir sənədə yapışdırmışdı ki, mən Florida Miami şəhərində özümə ad günümdə, o doğrudan da 22 iyun mənim ad günümdür ki, özümə hədiyyə etmişəm və bir şey. Yəni bu, bilirsiniz, sənədi saxtalaşdırmaqdır ki, bu cinayətdir. Impersonalization deyirlər. Kimsə olduğunu iddia edərək cinayət törətmək, mənim adımdan. Bu özü bir cinayət kateqoriyası. Amma Azərbaycanda nə cinayət, hansı məhkəməyəsə müraciət edə bilərsən. Və bilirsiniz, əslində o Hikmət Hacıyev deyəndə ki, istintaqla əməkdaşlıq edin. Hikmət Hacıyev, biz o istintaqla əməkdaşlıq edə bilərik ki, ortada mötəbər bir koz iş olsun. Amma koz bundan ibarət olanda ki, sübut et ki, sən dəvə deyilsən, biz o istintaqda niyə iştirak etməliyik ki? Biz dəvə deyilik, biz insanıq. Yəni, o dərəcədə kenguru məhkəmədir ki, bizim belə bir öhdəliyimiz yoxdur ki, biz kenguru məhkəmə ilə əməkdaşlıq edək. Biz yaşadığımız ölkədə olan qanunlara riayət etmək kimi öhdəliyimiz var. Tural Sadıqlı Almaniyanın qanunlarına riayət edir. Almaniyada danışmaq haqqı, işləmək haqqı konstitusiyada təsbit olunub. ABŞ konstitusiyasının 1-ci maddəsi, ona First Amendment deyirlər, ən 1-ci maddə söz azadlığıdır. ABŞ-da jurnalistlərə cinayət işi açılmır. Bu, jurnalistin danışmaq hüququdur. Ona görə yeri gəlmişkən, sizin o kenguru məhkəmələrinizi siz xarici gətirə də bilmirsiniz. Rusiya apara bilərsiniz, hansısa geridə qalmış ölkələr var. Amma qanun işləyən ölkələrdə sizin işləri yaxın buraxmırlar. Mən açım sirri, Tural bəy, mən demirəm bunu verilişlərdə. Amma yeri gəlib söz-sözü çəkib deyəcəm. Mən də daxil, mən əminəm ki, siz də daxil, digər bizim mühacir blogerlərə açılan o işlərin məqsədlərdən də biri də o idi ki, bu ağılsızlar, baş yerinə başqa orqanla düşünənlər ümid edirlər ki, onlar bu məhkəmələrin hökmlərini bu blogerlərin yaşadığı ölkələrin məhkəməsinə gətirib çıxara biləcəklər. Çıxara bilmədilər. Cəhdlər olub, mən buna 100% əminəm. Olub cəhdlər. Hətta bizim adımızı yanlış da yazıblar, hərflərin yerini səhv salıblar. Adamları çaşdırmaq üçün. Bilirsiniz ki, qərbdə necə diqqətlə yanaşırlar hərflərin dəqiq olmasına. Çünki
Bir hərf fərqlidir, başqa adamla söhbət gedə bilər. Bunlar qəsdən çaşdırmaq üçün o işləri gətiriblər, amma heç birində uğur qazana bilməyiblər. Çünki bu ölkələrdə hər halda bax Tural bəyin yaşadığı istəyir Almaniya olsun, Fransa olsun, ABŞ olsun, Avropa ölkələri olsun. Məhkəmələr var, qanun var və dövlətlər bu qanunla idarə olunur. Özlərinə qaldı o kenguru məhkəmələr. Ona görə Hikmət Hacıyev bizə tövsiyə etməkdənsə getsin. İndi əvvəllər o vəzifənin adı müşavir idi. İndi İlham Əliyev onu ümumiyyətlə köməkçi edir. Çay gətirib, çay gətirən. Bəlkə elə belədir, bilmirəm, Əliyev bizdən daha yaxşı bilir. Çay apardığı adama tövsiyə etsin. Əgər cəsarətə çatırsa ki, sarsaq işlə məşğulsuz. Onun heç bir bəhrəsi olmayacaq. Başqa bir məqama da toxunum. Buyurun, nəsə demək istəyirdiniz, Tural bəy? Yox, buyurun. Başqa bir məqama da toxunum. Bunlar Azərbaycanda media haqqında qanunla belə bir vəziyyət yaradıblar ki, jurnalistlər qeydiyyatda durmalıdır. Ələsgər Məmmədli azadlıqda olanda hətta demişdi ki, siz görəcəksiniz ki, vaxt o yerə çatacaq ki, elə bir zaman gələcək ki, bunlar deyəcəklər ki, qeydiyyatda olmayan jurnalist deyil. Əslində bunu əvvəldən deyə bilmirdilər. Aşba var, qanun biraz pozitiv olmalıdır və s. Qanuni olmalıdır, legitim olmalıdır. Amma bu saat bunların istəyi ondan ibarətdir ki, görmürsünüz, Hikmət Hacıyev dəfələrlə bunu təkrar edir. Siz jurnalist deyilsiniz. Sizə deyirsiniz, jurnalist deyilsiniz. Emin Hüseynova deyirsiniz, jurnalist deyilsiniz. Əminəm ki, məni görəcək, mənə də deyəcək ki, yox, siz CNN-də BBC işləmişsiniz, siz jurnalist deyilsiniz. Çünki bunların niyyəti odur ki, yalnız özlərinə loyal olan adamlara jurnalist vəsiqəsi lisenziyası versinlər. Yəni, media agentliğini yaratmaqdan məqsəd həm də bundan ibarətdir. Mən sənə lisenziya verməmişəmsə, sən jurnalist deyilsən. O çox kobud bir məsələ gətirəcəm. Deyir, axı, itlər ona çörək, yemək, qida verən ələ hürməz. Bunlar özlərinə loyal jurnalist ordusu yetişdirmək istəyirlər. Və yetişdirə bilmirlər. Bax, bugün Hikmət Hacıyev deyəndə ki, Azərbaycanda profesional media var, dostlar. Yoxdur Azərbaycanda profesional media. Olanları gətirməyə salıblar. Meydan TV'si, Abzas mediası, Toplum TV'si, Kanal 13'ü, digər bir Turan agent. İndiki Turanı demirəm, indi nəsə bir layihə yaradıblar. İstəsinlər, yəni problem deyil, amma Turan İnformasiya Agentliyi olub Azərbaycanda da. Yəni, hamısını çək-çevir ediblər, türməyə salıblar, bağlayıblar, bağlatdırıblar. Bunların istədiyi, ona görə də bu saat Mirşahinlər özlərinə əl qatıb və nasist çağırışlar etməkdədir ki, televiziya baxmayan söyüş qoymuşam. Ona görə ki, Tural bəy, Mirşahin çox gözəl fərqindədir ki, həlqə daralır, növbə ona çatmaqdadır. Və bu rejim nə qədər repressiv olsa da, pulunu hesablayan bir rejimdir. Və o baxır, fikirləşir, deyir ki, mən sənə bu qədər pul yatırtmışam və səndən dividend qazana bilmirəm. Yenə də Osman qızılara baxırlar. Yenə də xaricdəkilərə baxırlar. Onda mən sən niyə bu pulu sərf edim, qoy onu qızımın hesabına qoyum. Onun üçün bu saat Mirşahinlər car çəkir ki, əslində o bilirsiniz, o bizə görə etmir bunu. Özünə gün ağlamaqdadır ki, mənə də gəlir növbə. Bu real TV'lər bir gün dövlətin subsidiyası, pulu olmasa sizcə ayaqda qalana bilər? Axı, bütün statistika, bütün reytinglər nümayiş etdirir ki, adamlar baxmırlar. Ən böyük etirazı edən Azərbaycan xalqıdır. O etirazını küçəyə çıxmaqla yox, sadəcə olaraq onlara iyrənməklə edir. Onlara baxmamaqla edir. Və bugün bu bumerang kimi onların başına qayıtmaqdadır. Və həmin o çağırış ki var, o həmin adamdır ki, bundan əvvəl də nasist çağırışlar edib. Müxalifətə çörək satmayacaqsan, zəng gəldi təcili yardımla bağlı, açmayacaqsan. Niyə? Müxalifətdir. Yəni, bu nasizmdir, bu faşizmdir. Müəyyən qrupa, həmin qrupun nümayəndəsi olduğu üçün onu təqib etmək. Bu çox klasik təyinatdır nasizmin. Amma bugün o nasistlər belə, o Goebbelslər belə, yəni Əliyev rejiminin əslində Goebbelsləri
Hikmət Hacıyev ən böyük Gebelsizdir, elə deyilmi? Sizə o nə deyir? Deyir ki, gəl yalan danır. Sizə buradan deyir ki, sən vətən xainisən. O bir tərəfdən məsəl üçün Ramiz Yunusun şəkil çəkdirir, Rauf Arifoğlu'nun şəkil çəkdirir. Niyə? Çünki onlar, üzr istəyirəm yenə o ifadəmə görə, itə çörək vermək məsələsi. Ona yeməyini verib, o bilir ki, ona it kimi sadiqdir. Və onlara lisenziya verir, onlara etimad verir ki, sən jurnalistsən, sən politologsan. Sizə axı bunu edə bilmir. Siz baxın, sizin Hikmət Hacıyeva münasibətiniz, siz tolerantlıq nümayiş etdirdiniz, sivil mədəniyyət nümayiş etdirdiniz. Əslində diskusiya, debat aparmaq nümayiş etdirdiniz ki, səsinizin tonunu qaldırmadan, o nə deyir, cavab verirsən. Məsəl üçün orada, mən Hikmət Hacıyevin yerində olsaydım ki, heç vaxt ola bilmərəm. Mən heç vaxt elə bir işə razı olmaram ki, diktatora işləyim. Öz xalqıma qarşı, əslində ən böyük vətən xəyanəti, həm də Hikmət Hacıyevin etdiyidir. Çünki öz xalqını aldatmaqla məşğuldur və öz xalqından pullar oğurlamaqla məşğuldur. Və kimdir vətən xaini, mən də ona deyərdim ki, ən böyüklərdən biri sizsiniz. Amma baxın, o sizə yaxınlaşıb, həqiqətən bir diskusiya qura bilərdi. Çünki Tural Sadıqlı həmin şəxsdir ki, Sevinç Osmanqızı deyəndə ki, Hikmət Hacıyev daydı. Siz o Sevinç Osmanqızı ilə mübahisə edirdiniz ki, yox, o mətbuata daha yaxındır. Azərbaycanda ona hörmət edənlər var. Əgər Hikmət Hacıyev bunu Tural Sadıqlıya edirsə, inandırım sizi ki, sizinlə olan o dırnaqarası dialoqdan sonra mən ümumiyyətlə nifrət etdim Hikmət Hacıyeva. Bağışlayız, mən bu sözü deyəcəm. Sözü çəkdi. Mən onun sırtıq sifətini gördüm. Sırtıqlıq. Özün xain olasan, özün xəyanətlə məşğul olasan, özün uğurlayasan bu xalqdan, yiyəsən adamların hüququnu və sonra qalxıb deyəsən ki, tənqid edənə deyəsən ki, sən Azərbaycana xəyanət edirsən. Tfu, valla, üzr istəyirəm. Bağışlayız. Əslində, Sevinç xanım, başlanğıcda mən düşündüm ki, Hikmət Hacıyevin mənə yaxınlaşması, özünün mən tərəfə gəlməsi və hətta dili ilə deyir ki, gəlim görüşüm, sözün açığı mən gözləmirdim və bunu özüm üçün yüksək qiymətləndirdim ki, baxmayaraq replika gülərək deyirik ki, vətənə xəyanət necə gedir. Çox adam elə bir-birindən zarafat edir. Bəlkə zarafat edir və mənə amma yaxınlaşır və əli uzadır və sonra görüşür və mən bunu normal qarşıladım. Və dediyim kimi, yaxşı, yüksək qiymətləndirdim ki... Mən eynisini edərdim. Eynisini mən edərdim. Mən ona nə söyməyəcəkdim, nə təpik atmayacaqdım. Bu, insan kimi, yəni sivil, yaxınlaşırsan, mənlə söhbət edirsən, söhbət edərdim. Amma bu adam başqa niyyətlə yaxınlaşır. Başqa niyyətlə olduğunu sonradan görürəm və tapşırıq verir öz mediasına ki, bunu belə tirajlayın. Sənin burada qurulmuş bir fərqli üsullu bir əməliyyat var imiş, media əməliyyatı var imiş və bunu niyyət güdürmüş. Mən yəni təəssüf etdim və dedim, yox, bunlar heç düzəlməz. Yəni, səni mən normal düşündüm ki, bəlkə normal münasibət yanaşır və bu da sadəcə dialoq üçündür. Yox, yəni söhbət üçündür. Bir-birimizə söz deyək, hər halda bir Azərbaycanlıyıq. Sonra görürəm, yox, bunun əməliyyatı başqa idi və Sevinç xanım buradan bunu deyirəm indi mən. Hikmət Hacıyevin özü də eşitsin, köməkçiləri bilirəm ki, izləyir və özü də çünki deyir ki, çox izləmirəm. Amma buna izlətdirsinlər ona da, əgər bu hissəni izləməyibsə, və Azərbaycan... Əlbəttə. Yox, bu hissəni deyirəm. Bu hissə çünki önəmlidir. Onlar düşünürlər ki, mən bu hissədən xəbərsizəm, bu məsələdən. O izləyir çünki bilir ki, İlham Əliyev izləyir. Çox sadə. İlham Əliyev inanmır Hikmət Hacıyeva. Özü izləyir. Ki, görüm nə deyirlər onlar orada. Ona görə bunlar da izləmək məcburiyyətlə. Siz görmürsünüz, Natiq Cəfərlilər nə deyir? Prezident aparatında oturub Osmanlıca baxırlar. Deməli, nəsə bilir ki, deyir də. Həm bunu Hikmət Hacıyev bu hissəni bilmiş olsun. Həmçinin Prezidentin Təhlükəsizlik Xidmətinin rəhbəri Fərid Əsgərov da bundan xəbərdar olsun. Mən xəbərdaram və artıq da xəbərdardılar. Araşdırma da gedəcək. Orada mənə Hikmət Hacıyevlə danışan ərəfədə də, orada olduğum, çöldə olduğum ərəfədə də, içəridə mətbuat konfransı zamanı da fərqli üsullardan hücum təşkil edildiyi təxmin edilir və o araşdırılacaq.
Mən indi burada açıqlamıram. Çünki həm təhlükəsizlik baxımından açıqlamıram, həmçinin ki, insanlar bunu açıqlasam ki, nə məsələdir, birmənalı qarşılamaya bilər, qarşılamayacaq. Amma fərqli üsullardan, yəni hər kəsə bu hücumdan istifadə edilmir. Fərqli, qeyri-ənənəvi və qara bir üsuldan. Və bundan da xəbərdaram və yəni bu ehtimal nəzərdən keçirilir və araşdırılacaq. Bundan xəbərsiz olduğumu və olduğumuzu düşünməyin. Sanmıyorum. İstədim buradan deyim ki, özləri bilsinlər söhbət nədən gedir. Yayın var mı Tural Bey? Çünki Bəli, var. qarşıdan Var. Okey. İzləyicimizdən nə qədər izləyir bizi? Başlayız soruşmanda. 2500 nəfər izləyir. 2500 lütfən bəyənmə dostlar. Tural Bey, elə bu jurnalist Qonçaryankanın vermiş olduğu sual ki, Bakıda gizli görüş keçirilməsi haqqında. Əvvəla bu bomba kimi partlayan bir mövzudur. Və İlham Əliyev həqiqətən rüsvay oldu vermiş olduğu cavabla. Əgər o cavabı da ona Hikmət Hacıyev tövsiyə edibsə, yenə də Əliyev məncə başına çarə qılmalıdır. Həqiqətən. Tamam mı? Outsource eləsin bizi. Biz outsource olaraq onlara çox gözəl cavablar yazarıq. Mən etməyəcəm bunu əslində. Yəni ABŞ hökumətində işləyəndə, yəni nə suala necə cavab verməlisən. Rəsmən adam rüsvay oldu. Mən bilirəm ki, Azərbaycan mediasında bu işıqlandırılmayıb, işıqlandırıla da bilməz. Baxın, söhbət nədən gedir? Almaniyanın iki mötəbər mediası Azərbaycanda iyulun 12-si 14-ü arası, səhv etmirəmsə bu tarixlərdir, Rusiyadan həm Almaniyadan nümayəndələr gəldiyini və onların görüşməsi haqqında xəbər yayılmışdı. Əliyev fərqindəydi ki, Almaniyada ona bu sual veriləcək. Necə ki, verildi də. Baxın, adam uzun bir cavab verdi. Məqsəd o idi ki, inandırsın ki, onun bu görüşlə heç bir əlaqəsi olmayıb. Məqsəd bu idi. Bilməmişəm, xəbərim yox idi, biz heç nə deməyiblər, biz heç nə təşkil etməmişik, sadəcə o bizim ərazimizdən istifadə ediblər və s. və laxır. Sonra axırda nə deyir? Axırda isə deyir ki, əgər bu görüş Rusiya-Ukrayna müharibəsinin bitməsinə xidmət edəcəksə, niyə də yox? Uğurlu olsun. Bu, Tural bəy, bu rüsvayçılıqdır. Bilirsiniz bu nə deməkdir? Rusiya və Almaniyanın əslində belə deyək də, Rusiyada Putinə yaxın şəxslər və Almaniyada nə vaxtsa vəzifə tutur. Rusiyada Gazpromun nümayəndəsi və Almaniyanın da hakimiyyətdə olmayan 2 nəfər şəxsi və enerji sektoruna yaxın şəxsi danışıq aparır Azərbaycanda. Mən təxmin edirəm ki, Tural bəy, bu hipotezıdır, hipotetikdir. Mən təxmin edirəm ki, o danışıqda Azərbaycan da müzakirə olunub. Deyim sizə nəyə görə. Əvvəla, əgər yalnız Azərbaycan sadəcə olaraq məkan üçün seçilibsə, başqa ölkələr seçilə bilərdi. Azərbaycan ona görə seçilmiş ola bilir ki, Azərbaycanın dəstəyini qazanmaq üçün. Yəni, Rusiyanın nefti və qazını Azərbaycanınki adı ilə Almaniya çıxartmaq üçün. Kansler Merz öz dilindən dedi ki, bizim Azərbaycandan olan qaza ehtiyacımız var. Azdır, amma ehtiyacımız var, bizə çeşidlilik lazımdır. Baxın, hakimiyyət ümumiyyətlə Azərbaycan ərazisində hansısa diplomatik danışıqların keçirilməsi ilə qürur duyur. Bunu tirajlayır, bunu dəfələrlə deyib ki, biz istəyirik ki, Azərbaycan ərazisində bu cür görüşlər keçirilsin. Və o cavabın sonunda Əliyevin deməsi ki, əgər bu müharibənin sonunu yaxınlaşdıracaqsa, sevinərdik. Söhbət bilirsiniz nədən gedir? Deməli, Əliyev bir tərəfdən gedir, deyir ki, Ukraynaya işğalla barışmayın. Digər tərəfdən Ukraynanın arxasında, Ukraynadan xəbərsiz,
Ukraynanın taleyini həll edən, Ukraynaya zərbə vuran danışıqları ev sahibliyi edir. Məkanında keçirilir. Yeri gəlmiş orada bir məqam da var idi. O dedi ki, mən yoxladım. Onlar olublar Azərbaycanda və sonra dedi ki, bəli, onlar görüş keçiriblər. Sən hardan bilirsən görüş keçiriblər əgər sən ancaq Özünü yandırdı. ay sağ olun. O deyə bilərdi ki, ola bilsin ki, onlar görüş keçiriblər. Xeyr, o təsdiqlədi ki, onlar görüş deməli sən bilirsən ki, görüş keçir. Demək ki, sənin onun keçirildiyini təsdiqləmək imkanın olub. Və biz bilirik ki, bu imkan var. Azərbaycanda hər tinin başında kamera qoyublar. O ki, qalmışdı Putinə yaxın bir adamın Azərbaycana gəlməsi. Bu mümkündürmü ki, ümumiyyətlə Əliyevin hakimiyyətin bundan xəbəri olmaz. Onlar Özü hər də ki, addım... sənin öz otelində. Four Seasons otelində. Əlbəttə. Özü də burada təkcə məkandan da söhbət getmir. Yəni, lisenziya söhbəti, hansı ad altında vermək söhbəti, bunlar korrupsiya ölkəsidir. Bunun şapkasını verəcəksən, bunun şapkasını sən qabağa düşürsən, mən qabağa düşürəm və axırda deyirsən ki, xoşbəxt olsunlar. Baxın, necə ikiyüzlülük və riyakarlıq. Güya bu Ukrayna cəbhəsindədir, düşərgəsindədir. Özü də Ukrayna arxasınca iş görür və bilirsinizmi o axırıncı bəyanat nədir Tural bəy? Bir anlığına təsəvvür edin ki, Qarabağla bağlı ermənilər, məsəl üçün, deyək ki, gedib fransızlarla danışıq aparırlar. Azərbaycan orada iştirak etmir. Səsi eşidilmir. Mövqeyi nəzərə alınmır. Onun arxasınca və erməni yaxud fransız da qalxıb desin ki, nə gözəl, bax elə süd danışığıdır da. Ukraynanın olmadığı danışıq qeyri-legaldır. Biz orada iştirak etməməliyik istənilən. Heç ona yer verməməliyik. Bizim məkanımızda Ukrayna haqqında, Ukraynasız heç bir görüş və danışıq keçirilməməlidir. Bu bir mənalıdır. Azərbaycana gəlməyin səbəblərindən biri də budur ki, başqa yerdə edə bilmirlər bunu. Kim buna icazə verər? Deyirsən, Ukrayna ilə bağlı, deyəcək ki, get Ukraynada otursun. Qoy bu publik olsun. Niyə sən konfidensial keçirirsən? Yəni, yandırdı Əliyev özünü. Onun çox gözəl xəbəri vardı bu danışığın keçirilməsindən. Mən təxmin edirəm ki, Azərbaycandan istifadə olunması orada müzakirə olunub. Bir dənə də keçid almaq istəyirəm, başqa bir mövzu, sözünüz varsa buyurun deyin bundan bağlı. Açığı, sizin dediklərinizdə razılaşmadığım bir məqam var. Buyurun. Ki, Ukraynanın arxasından, Ukraynadan xəbərsiz bu işi görməsi. Mən biraz şübhə ilə yanaşıram ki, Ukraynadan xəbərsiz bu edilir. Özünün iştirakı olmadan edilir, amma Ukraynanın xəbəri var. Ən azından Azərbaycan tərəfi xəbər verməsə də, Almaniya ilə Ukrayna çox yaxın müttəfiqdir və Almaniya tərəfi hər hansısa bir şəkildə Ukraynaya bunu bildirə bilər. Bilmirəm, xatırlayırsınız ya xatırlamırsınız siz. Biz Zelenskinin Azərbaycana gəlişi zamanı orada da bir balaca bizim üst-üstə düşməyən fikirlərimiz olmuşdu. Ola bilər. Və insanlar da mənim dediklərimi bəlkə də düşündülər ki, bu doğru deyil. Zelenskinin Azərbaycana gəlişini mən dedim ki, Rusiya tərəfi ilə razılaşdırılıb. Rusiya ilə razılaşdırılmadan Zelenski Azərbaycana gələ bilməzdi. Və indi ona görə deyirəm ki, baxın, həmən tarixə, həmən vaxta gedib çıxsaq, Zelenskinin, yəni Ukraynanın özünün də mən düşünürəm ki, xəbəri var. Və Azərbaycan burada artıq bir ortaq məkan kimi istifadə olunur. Zelenski və Almaniya özü bilir ki, İlham Əliyev Rusiyaya bağlı adamdır, Rusiyanın arası yaxşıdır, ondan istifadə etmək olar. Və Rusiya da deyir ki, İlham Əliyev mənim adamımdır və qoy elə Türkiyə, İsveçrə, Birləşmiş Ərəb Əmirlikləri, Səudiyyə Ərəbistan ortaq bir güya güc kimi, məkan kimi istifadə olunmaqdansa, mənim arxa cəhbə hesab etdiyim Azərbaycan istifadə olunsun, İlham Əliyev arada vasitəçi olsun. Yəni, başa düşürsünüz, ona görə mən düşünmürəm ki, Ukraynanın bundan xəbəri olmayıb, razılıq olmayıb, Ukraynanın arxasında sancmaqdır. Düşünürəm ki, bu ortaq elə hamının marağına uyğundur və İlham Əliyev bundan cəsarətlənib deyir ki,
elə qoy bu müharibə bitsin də. Mən belə Yox. düşünürəm bunu. Mən fərqli düşünürəm çünki Əliyev divara dirənildi. Əliyev dünyasında buna etiraf etməzdi. Baxın üstünə nə qədər vaxt keçmişdi, təxminən bir həftə. Və heç yerdə bu xəbər keçməmişdi. Almaniya mediası bunu araşdırıb yazmayana qədər. Ona məcbur etdilər ki, etiraf etsin ki, belə bir görüş olub. Və o sonunda da belə bir rəy səsləndirir ki, niyə də yox. Yəni bilirsiniz, bu saat Ukrayna davası həm də bundan ibarətdir ki, Rusiyanın müharibə maşınını ayaqda saxlayan enerjisini vurub sıradan çıxarsın. Bu təsadüf deyil ki, məhz neft terminalları yanır, qaz kəməri yanır və s. və ilaxır. Və sən burada Gazpromun nümayəndəsi Azərbaycanda söhbət aparır. Yəni Gazpromun nümayəndəsi pomidor xiyardan danışmayacaq ki, qazdan danışacaq da Tural bəy. Bu qədər sadədir də. O başqa məsələ ki, yəni baxın, Əliyevin cavabına baxın, çox uzun bir cavab. Mersin cavabına baxın. Bir sadəcə oldu ki, mən heç nə bilmirəm bu görüş haqqında. Vəssalam. Əliyev axı bilir. Ona görə o özünü ağa çıxartmağa çalışırdı ki, mənim xəbərim olmayıb, mən təşkil etməmişəm, bizə heç nə deməyiblər, biz sonradan öyrənmişik, biz nə bilə. Bəs axırda ki, niyə də yox? Yalan danışır əlbəttə ki, çox yalan danışır. Əlbəttə. Çünki Azərbaycan bundan əvvəl də edib. Unutmayaq ki, Azərbaycan 4 il yarım əvvəl müharibənin lap başlanğıcında Rusiyadan öhdəlik imzalayıb, müttəfiqlik münasibətlərinə dair. Unutmayaq ki, hələ bir neçə gün əvvəl Bayramov Lavrovla bərabər bu öhdəliyi yenilədi daha 1 il yarım, 2 il müddətinə. Və bugün yeri gəlmişkən Putinin köməkçisi Bakıda idi. Və Xəzərlə bağlı danışırdı. Osman qızının layal izləyiciləri bunu bilirlər ki, mən bunun sizə xəbərdarlığını vermişdim ki, Xəzər böyük mövzudur. Aktuallığı artan bir mövzudur. Çünki Ukrayna sırtdırıb çıxarır, Azovdan çıxartdı, Qaradənizdə onu vurmaqdadır və qalır Xəzər. Düzdür, indi bizim mediamız yazır ki, bunlar Xəzərdə ətraf mühiti müzakirə ediblər, nə bilim, nə. Yazırlar da, yəni nəsə yazmalıdırlar da. Putinin köməkçisi Xəzərdə Rusiya-İran əməkdaşlığına görə gəlib Azərbaycana. Çünki Lavrov orada Bayramova nə qəbul elətdirib bilibsə elətdirib, bunun davamı gəlməlidir axı. Əliyevin indi özündən bunlar görüş istəyəcəklər. Bu çox böyük məsələlərdir. Onun üçün biz verilişin başlığını qoymuşuq ki, Əliyev çətin durumdadır. Giri bu boyunduruğun altına çıxa bilmir. Rusiya indi də kömək lazımdır. Rusiyaya İranla əməkdaşlıq lazımdır. Özünü müdafiə etmək lazımdır Xəzər. Xəzərdəki ticarət routes marşrutlarını müdafiə etmək lazımdır. Yeni marşruta çıxmaq lazımdır. Alternativ axtarır bugün Rusiya. Ona görə də bu saat Putin köməkçisi xüsusi bir missiya ilə Bakıdadır. Və ona görə də Almaniyada İlham Əliyevin o uzun cavabı əslində çox böyük mətləblərdən xəbər verdi ki, işğalla barışmayan deyən Əliyev əslində işğalçını ciddi surətdə gücləndirməkdə və ayaqda saxlamaqdadır. Həmən sualı verərkən, İlham Əliyev danışarkən, orada ən yaxın olan mən idim, 2-ci sıradaydım və xüsusilə İlham Əliyevin gözlərinə baxdım, hərəkətinə baxdım, üzünə, gözünə baxdım. Fərqli dəyişdi. Tamamilə dəyişmişdi orada. Çox yaxın və net görürdüm də, canlı görürdüm necə onu dəyişdirdi o sual, ona cavab vermək və onu canlı gözümdən şahid oldum ki, bunu həm hazırlaşmışdı, amma yenə də hazırlaşsa da buna cavab verməyə, amma üzündən bilindi ki, heç xoş olmadı, özünü biraz pörtdürdü, sifəti pörtdü, belə deyək.